Telejurnalist Lamia Xəqani qızı bu gün özünü düzgün ifadə etmə və media bacarıqları, informasiya ilə iş başlıqlı təlimə rəhbərlik edəcək. Zəhmət olmasa təlim boyunca səsləri bağlı saxlayaq. Suallarınızı chat bölməsində yaza bilər və ya söz veriləndə bildirə bilərsiniz. İndi isə sözü Lamia xanıma verirəm. Buyurun, söz sizdədir. Salam, axşamınız xeyir olsun. Səsim gəlir. Bəli, bəli, qaydasındadır. Salam, Axşamınız xeyir olsun bir daha. salam. Vaxt ayırıb təlimə qatıldığınız üçün hər birinizə təşəkkür edirəm. Ümid edirəm ki, maraqlı, faydalı və sizin üçün önəmli bir nələrsə qatmış olacağam və ən əsası istəyirəm ki, sizə maraqlı olan məqamları sizin diqqətinizə çatdırım. Çünki bilirəm artıq gün sonudur, müəyyən qədər yorğunluq var. Çalışacağam ki, sizin daha çox suallarınız ətrafında müzakirələr aparaq və mümkündürsə, əgər görüntüləri açmaq alınırsa, bəzilərimiz ən azından açardıq. Çünki belə qara fonla danışmaq müəyyən qədər çətindir. Yəni görüntüləri açmaq mümkün olar. Bəli, bəli. Mən burada tam görmürəm. Yəni rahat olun, biz burada sadəcə olaraq belə deyim, müzakirə aparacağıq və sizə söhbət eləyəcəyik. Açın, yəni rahat olun. Və ən əsası mən bir daha qeyd edirəm, sizin üçün nə suallar varsa, nə suallar yaranırsa, siz özünüz üçün qeyd eləyin və mən sevə-sevə sizin suallarınızı cavablandıraram. Deməli, bugünkü təlimimizin mövzusu düzgün ifadə etmə, media bacarıqları, informasiya ilə iş. İndi mənə maraqlıdır, burada jurnalistika fakültəsinin tələbələri və yaxud ümumiyyətlə jurnalistika sahəsinə maraqlı olanlar daha çoxdur, yoxsa ümumiyyətlə müxtəlif sahələrdə? Yəni, bilmək istəyirəm ki, o istiqamətdə daha çox hansı istiqamətdə danışaq? Yəqin ki, əslində təlimimizin mövzusundan da görünür, media bacarıqları, informasiya ilə iş daha çox jurnalistika, media sahəsini maraqlandırır. Salam, Ümumiyyətlə, burada ilk növbədə jurnalistikadan olanlar var. səsim gəlir. Bəli, bəli. Salam, necəsiz? Ümid Sağ edirəm olun, ki, hər yaxşı olun. biriniz yaxşısınız. Çox sağ olun belə faydalı təlim keçirdiyiniz üçün. Deməli, mən özüm sosial media meneceri kimi fəaliyyət göstərirəm. Məncə, sosial media meneceri kimi fəaliyyət göstərəndə belə ən əhəmiyyətlisi danışıq mütləq ki, lazımdır. Plus da ki, Əlbəttə. özümüzdəki təlimçi isə, yəni mən özüm də təlimlər təşkil edirəm. Eynilə keçən Nə hələ gözəl. eynilə sizin kimi başqa bir kursdan da dəvət almışdım. Eynilə orada da lazımdır. Mən belə fikirləşirəm ki, mütləq təkcə sırf jurnalistikada deyil, adi bir günündə, adi bir həyatında belə mütləq Bəli, bəli. səlis bir danışıq formatında danışmaq mütləq ki, vacibdir. Düzdür, düzdür. Elə mən də ona görə sadəcə bilmək istəyirəm ki, jurnalistika sahəsinə maraqlı olanlar var. Yəni burada media bacarıqları, informasiyanı işə daha çox fokuslanaq, yoxsa düzgün ifadə etməyə? Gəl elə başlayaq. Birinci düzgün ifadə etməklə bağlı. Əslində yaxşı qeyd elədiniz. Orada düzgün ifadə etmə sadəcə jurnalistika, media, televiziya sahəsinə ümumiyyətlə aidiyyatı yoxdur. Biz istənilən sahədə ümumiyyətlə çalışmasaq belə düzgün ifadə etmə bacarıqları hər kəs üçün önəmli keyfiyyətlərdəndir. Mən özüm televiziyada işləyirəm və gün ərzində yüzlərlə insanla kontaktda oluram, ümumiyyətlə müşahidələr aparırıq və ən çox küçə sorğularında görürük ki, insanlarda əsas problem özünü ifadə etməklə bağlıdır. İnsanlar özlərini ifadə etmək, əslində məsələn, küçədə bir sorğu apardığımız zaman, insanlara sual verdiyimiz zaman görürsən ki, sual çox bəsitdir, amma nədənsə ona cavab verməkdə, ümumiyyətlə danışmaqda ehtiyat eləyirlər, özlərini düzgün ifadə eləmirlər. Hətta kameranı görüb gülməyə, zarafata salanlar, özünü ifadə eləməkdən utananlar var. Amma halbuki baxırsan suala çox bəsit sualdır, amma yəni ona cavab verə bilmirlər. Bilirəm, onun yəni cavabını 100% ki bilirlər, çünki adi sualdır və biz sualı ümumiyyətlə qoyanda da nəzərə alırıq ki, buna hər kəs cavab verə bilsin.
Amma nədənsə danışmaq istəmirlər, cavab vermək istəmirlər. Burada əsas problem elə bizim təlimimizin də mövzusu olduğu kimi düzgün ifadə etmə. Qorxurlar. İnsanlar cəmiyyət içində danışmaqdan, ümumiyyətlə iki və daha artıq insanın olduğu bir mühitdə danışmaqdan qorxurlar, çəkinirlər. Düşünürlər ki, ay mən burada özümü ifadə eləyərəm, burada fikrimi bildirərəm, insanlar mənim haqqımda başqa cür düşünər, burada hansısa sözü səhv deyərəm və yaxud mənə qarşı önyargılı olarlar. Bilirəm, indi hamımızda belə bir problemlər olub və yaxud bunun üzərində işləyənlər var, düzəldənlər var. Ə, Ən çox, yəni insanların özünü düzgün ifadə etməsində problem kompleksdir. Yəni nədənsə ehtiyat eləyirlər, nədənsə utanırlar, belə deyim, düşünürlər ki, burada nəsə çıxış eləyərəm, nəsə deyərəm, mənim haqqımda səhv fikir formalaşar və yaxud mənlə eyni fikirdə olmazlar. Xüsusən düzgün ifadə eləmək deyəndə, əgər bir məsələ haqqında məlumatınız varsa və sizin bununla bağlı bir fikriniz varsa, məsələ sizinlə bağlı da ola bilər, ümumi bir ortada problem var və yaxud müzakirəyə açıq bir mövzu var və sizin bununla bağlı fikriniz var, amma özünüzü ifadə etmək istəmirsiniz, ümumiyyətlə bundan ehtiyat eləyirsiniz. Bunu düzəltmək lazımdır. Ən başlıca, yəni insanın cəmiyyət içərisində işlədiyi mühitdə və yaxud ümumiyyətlə iştirak elədiyi təlimlərdə, tədbirlərdə onu digərlərindən seçici edən öz fikrini tam açıq, səlis, rahat formada ifadə eləməlidir. Yəni mən qarşımdakı insana əgər bir məsələ haqqında müzakirə aparırıqsa, bu adam öz fikrini rahat formada ifadə edirsə, danışırsa, bir fikir bildirirsə, hətta bilir ki, bunun dediyi fikir digərlərinə tam əksdir, amma bunu rahatlıqla ifadə edə bilirsə, inanın ki, o digərlərinin yanında artıq müəyyən qədər bir insanların ağlında fikir formalaşdırır, özünə qarşı müəyyən bir hörmət formalaşdırır və düşünür ki, artıq insanlar onunla nələrisə müzakirə etməkdə maraqlı olurlar. Amma siz çəkindikcə, danışmadıqca, belə deyim də, gözlərdən uzaq qalırsınız. Baxın, bayaq xanım da qeyd elədi ki, mən özüm təlimlərdə iştirak edirəm və yaxud özüm insanlarla kontaktda oluram. Siz insanlarla kontaktda ola bilərsiniz, amma çalışın ki, ümumiyyətlə insanlarla kontakta girəndə hansı formada fikrinizi çatdırırsınız. Deməli, burada ə, insanın özünü düzgün ifadə etmək üçün əsas amillər kompleks, nitq, önyarğı və fokusdur. Fokus deyəndə nəyi nəzərdə tuturam? Məsələn, bu insan özünü ifadə edir, amma əslində ağlında formalaşdırdığı fikirləri danışmır. Ə, Ağlında eyni anda, məsələn, öz fikrini bildirmək istəyir, eyni anda həm utanmaq hissi, həm həyəcanı, həm kompleksi, həm insanların fikri, hər biri onun beynində eyni anda paralel olaraq davam edir və belə olanda özünü düzgün ifadə edə bilmir insanlar. Burada çoxlu suallar gəlir. Bir də çox üzr istəyirəm, baxın, nəyisə qaçırmayaq. Aha, bəli, fikir qarşılığı elə dediyim kimi. Əslində özünü ifadə edəndə insan nədənsə çəkinməməlidir. Mənim bununla bağlı fikrim var və mən rahatlıqla bu mənim rəhbərim də ola bilər, bu mənim şagirdlərim ola bilər, valideynlərim ola bilər. İndi burada müəllim gördüm, ona görə deyirəm. Bu mənim heç tanımadığım insan ola bilər və ortada bir məsələ varsa və biz bunu müzakirə ediriksə, mən tam formada özümü ifadə edirəm. Ola bilər onunla razılaşa da bilərsiniz qarşınızdakı insanla, ümumiyyətlə razılaşmaya da bilərsiniz. Amma bu o demək deyil ki, siz onlara əks fikir deyirsiniz deyə nədənsə çəkinməlisiniz, nəyəsə kompleksə girməlisiniz və yaxud düşünməlisiniz ki, ay mən burada falan sözü deyərəm, mənim haqqımda pis düşünürlər. Yəni bunları tamamilə, yəni bir kənara qoymaq lazımdır. Fikir qarşılığından qaçmaq üçün sadəcə mən nəyi deyəcəm? Mən qarşımdakı insana nəyi çatdırmaq istəyirəm və mənim qarşımdakı insan mənim dediklərimdən nəyi nəticə çıxarmalıdır? Bunu düşünürsüz və qarşındakı insandan sadə cümlələrlə, uzatmadan, qəlizləşdirmədən özünüzü ifadə edirsiniz. Və inanın ki, bir müddət sonra artıq çox rahatlıqla heç tanımadığınız insanlar, hətta vəzifəcə, səlahiyyətcə sizdən qat-qat yuxarı olan insanlarla siz çox rahatlıqla qarşısına çıxıb nələrisə müzakirə eləyib, öz fikirlərinizi, iradlarınızı, tənqidlərinizi çox rahat, mənə inanın ki, çox rahat formada ifadə eləyə biləcəksiniz. Hətta dediyim kimi, sadəcə olaraq, yəni danışmağa özünüz meyilli olun, utanmayın, suallarınızı verin. Mən bilirəm də, daha çox bizdə, yəni televiziyada işləyirəm, yəni görürəm də ətrafımdakı ümumiyyətlə müsahiblərimiz olsun, sorğuda danışdırdığımız vətəndaşlar olsun, insanlarda əsas problem utanmaqdır. Yəni bilmirəm bu
Daha çox nədən qaynaqlanır? Düzdür, indi hər birimizdə müəyyən qədər utanma, həyəcan, müəyyən qayğılar olur danışanda, amma sırf yəni insanın özünü ifadə edən zaman nədən utanmalıdır? Nədən ə, qorxmalıdır? Mən hələ də bunu dəqiqləşdirə bilməmişəm ki, yəni sizə bunun həll yollarını, bunu necə qalib gələ bilərsiniz, bunları izah edeyim, amma dediyim kimi sadəcə olaraq öz fikirlərinizə fokuslanın, insanlara nəyi çatdırmaq istədiyinizə, ümumiyyətlə insanların fikirlərinə, yəni bu qədər də önəm verməyin. Yəni bu qədər ümumiyyətlə insanların nə düşündüyünə önəm vermək bizi sadəcə olaraq geriyə atır. Demirəm, hər məsələ haqqında fikir bildirin, hər şey haqqında danışın. Əlbəttə ki, yox. Çünki insanın özünü düzgün ifadə eləməsi üçün həmin danışacağı məsələdən məlumatlı olmalıdır. Ona görə də ə, indi bu müxtəlif peşə sahələri ola bilər, müəllimlik ola bilər, SMM ola bilər. Siz indi sosial şəbəkə dövrüdür, hamı videolar çəkir, sosial şəbəkədə paylaşır. Təbii olaraq artıq bazarda rəqabət bu formada gedir. Müəllimlərdən tutmuş, müəllimlər YouTube, hətta mən izləyirəm, YouTube kanalında da aktiv artıq iştirak edirlər. Yəni, burada siz sadəcə olaraq özünüz üçün, dediyim kimi, insanın özünü düzgün ifadə eləməsi üçün danışacağı məsələdən məlumatlı olmalıdır. Komplekslərini tamamilə kənara qoymalıdır və utanmağa bayaqları qeyd elədim. Utanmaqda birinci məncə əsas amil onun nitqi ilə bağlı ola bilər. Hər kəs diktor deyil, hər kəs aparıcı deyil və mükəmməl sələs danışmaq məcburiyyətində deyil, amma dilimizdə bəzi məsələlər var ki, onları düzəltməliyik ki, qarşımızdakı insan, ümumiyyətlə qarşımızdakı insanın ciddiyə almağımızda əsas səbəb onun nitqidir. Yəni mən özüm burada qeydlər aparmışam, daha çox nitqlərdə hansı problemlər olur? CC ilə bağlı problem olur. Yəqin ki, bir çoxumuzda var. Ə, kimsə də deyə bilər, nitq təliminə qoşulanlar da hətta bununla bağlı məlumat ala bilər. CC ilə bağlı, K ilə bağlı problemlər olur və belə insanlar toplum arasında danışanda, sosial şəbəkədə video paylaşanda onun nitqində müəyyən qədər aşağı səviyyədə görünür. Amma bu problemləri aradan qaldırmaq xüsusi təlim, xüsusi təlimçi tələb olunmur ki, yəni siz nitq təlimlərinə gedəsiniz, bunu aradan qaldırmaq üçün müəyyən bir vəsait xərcləyəsiniz. Təbii ki, bu belə deyil. Bununla bağlı YouTube-da videolar var və yaxud elə özünüz düzgün danışıqlara qulaq asaraq, yəni C-ni insanlar necə tələffüz eləyir, doğru nitqlərdə bu hansı formada tələffüz olunur, bir neçə dəfə qulaq asanda, yəni mənim özümdə belə C-ci problemi olub. Universitet vaxtına qədər, tələbə olan vaxta qədər C-ci problemi olub. C-ni C kimi, Ç-ni Ç kimi deyirdik və belə olanda cümlə heç yaxşı qulağa vurmur. Hətta artıq bir müddət sonra yaxşı tədbirlərdə, çıxışlarda görürsən ki, həqiqətən də bu cür danışıqlar yaxşı görünmür, ətrafdan yaxşı görünmür. Hətta özün o problemi aradan qaldırandan sonra ümumiyyətlə sənə yaxşı görünmür və deyirsən ki, mən bu problemi indiyə qədər niyə düzəltməmişəm? Ona görə bununla bağlı CC problemi, nitqimizdəki problemləri aradan qaldırmaq üçün pul verib indi çox ciddi problemdirsə, təbii ki, tövsiyə elərəm ki, bir müddət ən azından nitq kurslarına gedib bununla bağlı təlimlər ala bilərsiniz. Çünki onların bununla bağlı çox yaxşı, effektiv üsulları var. Mən özüm də videolarına baxmışam, YouTube-dan baxmışam. Amma indi bilirik də, onsuz texnologiya dövrüdür və rahatlıqla istədiyimiz məlumatı ala bilirik. Yəni C2 problemi ilə bağlı yaxşı nitq üçün özünüzü düzgün ifadə edən zaman sizə inam formalaşdıran nitqinizi daha normal səviyyəyə gətirməkdir. Buna görə də C2 problemlərinizi aradan qaldırın. Ondan sonra ki, problemi aradan qaldırın. Bununla bağlı YouTube-a yazıb daha ətraflı, indi bizim vaxtımız da məhduddur, daha ətraflı baxa bilərsiniz. Məsələn, xüsusən də bayaq da bir xanım qeyd elədi, sosial şəbəkə üçün videolar hazırlayırsınızsa, videolar çəkirsinizsə, çalışın bu problemləri aradan qaldırın ki, daha keyfiyyətli kontent ortaya qoya biləsiniz. Deməli, suallara baxın.
Burada biri yazıb ki, biri mənə sualları bilirəm, mən sualları bilirəm, müəllimə mənə sual verəndə mən o dəqiqə duruxuram və bildiyim hər şey yadımdan çıxır, çox həyəcan keçirirəm, nə edə bilərəm? Çox həyəcan keçirirəm. Əslində heç kim deyə bilməz ki, mən həyəcanlanmıram. Yəni bunu kim deyirsə, inanın ki, səmimi deyil. Ən yaxşı aparıcılar belə, ən yaxşı natiqlər belə insan içində, toplum içində çıxış edən zaman düşünürəm ki, həyəcanlanır. Həyəcan da məsuliyyətdən formalaşan bir şeydir. Əgər nəyisə biz ciddi alırıqsa, nəyisə önəmsəyiriksə, artıq bizdə bir məsuliyyət formalaşır və bu məsuliyyət də özündən bir həyəcan yaradır. Amma sadəcə olaraq burada həyəcanı düzgün idarə etmək lazımdır. Bunu da necə eləyə bilərik? Yəni dediyim kimi hamı həyəcanlanır. Bu çox təbii bir hissdir. Hər kəsdə olan bir hissdir. Hətta dəfələrlə tədbir aparan insanlar, daim təlimlər keçən insanlar ola bilər ki, yenə hansısa tədbirdə çıxış eləyəndə, toplum qarşısında çıxış eləyəndə, rəsmi tədbirləri aparanda yenə həyəcanlansın. Halbuki bu insanların gündəlik həyat tərzidir. Ona görə də həyəcanı idarə etmək lazımdır. Hər kəs həyəcanlanacaq, amma həyəcanımızı necə idarə edirik biz? O an mən həyəcanlandım, mən heç nə eləyə bilməyəcəm, mən heç nə cavab verə bilməyəcəm. Çalışın həyəcanlandığınız zaman özünüzü ələ alın, dərin nəfəs alın və həyəcana deyil, keçirdiyiniz hisslərə deyil, verəcəyiniz cavaba fokuslanın və belə olan halda artıq bu təbii ki, bir dəfə ilə düzələn bir şey deyil. Mütəmadi olaraq artıq siz həyəcanınızı arxa plana atdıqca müəyyən müddət sonra bu tamamilə öz qaydasına düşəcək. Dediyim kimi, heç vaxt ola bilməz ki, siz ümumiyyətlə həyəcanlanmayasınız. O sizin görəcəyiniz işdən, işin məsuliyyətindən asılı olaraq dəyişir. Yəni həyəcan məsuliyyətdən doğan bir hissdir, mən belə düşünürəm. Siz bir işi nə qədər ki ciddi alırsınız, nə qədər ki önəmsəyirsiniz, təbii ki, bu məsuliyyət sizdə müəyyən qədər həyəcan yaradacaq, amma yenə dediyim kimi, əsas məsələ həyəcanı düzgün idarə etməkdir və daha çox siz həyəcana deyil də sizdən gözlənilən cavaba, deyəcəklərinizə, fikirlərinizə fokuslanın. Bir müddət bunu bu formada davam etsəniz, artıq düşünürəm ki, bununla bağlı probleminiz olmayacaq. Sonra başqa suallara baxaq. Ümid edirəm ki, başqa əlavə sual varsa bu danışdığımla bağlı yenə dinləyə bilərəm. Söz azadlığı olmalı. O söz azadlığını da insan özü-özünə verir. Belə qalsa, yəni bəzi məqamlarda danışmaq bəzilərinin işinə gəlməyə bilər. Ona görə sizin susmağınız bəzilərinin işinə gələ bilər. Ona görə bu azadlığı sizə heç kim verməyəcək. Bu azadlığı özünüz üçün təmin etməlisiniz. Yəni bunu unutmayaq. Sizə kimsə söz azadlığını verməməlidir. Siz bunu dərk etməlisiniz ki, mənim söz azadlığım var, mənim fikrimi bildirməyə azadlığım var, mən özümü ifadə eləməliyəm. Sən bunu bəyənsən də, bəyənməsən də mən özümü ifadə eləməliyəm. Bu mənim tam azad hüququmdur. Yəni bunu siz gözləməyin ki, kimsə sizə bu azadlığı versin, danışmaq hüququnu versin. Təbii ki də deyil, belə deyil. Buna görə də siz kimdənsə gözləməyin. Özünüz danışmağa meyil olun, özünüzü ifadə eləməyə meyil olun. Yəni dediyim kimi bu azadlığı sadəcə özünüz formalaşdıra bilərsiniz. Yəni belə olanda da artıq kimdənsə nəsə gözləməyəcəksiniz, məqamı gələndə özünüzü çox rahat formada ifadə edəcəksiniz. Məsələn, mən tanıdım, tanımadım, yəni bu insan məndən vəzifəcə yüksəkdir, deyil. Əgər mən bununla bağlı fikrim varsa və haqlıyamsa, təbii ki, bunu əsaslandıraraq. Haqlıyamsa, mən çox rahatlıqla özümü ifadə edib, fikirlərimi çox rahat formada ifadə edən biriyəm. Bu necə bəs formalaşıb? Daim fikirlərimi bildirərək. Artıq bu məndə, yəni bu kompleks tam bir kənara qalır və artıq həyəcan olmur. Ona görə də məsələn bir problem varsa mən 10 nəfər, 15 nəfər arasında öz fikrini ifadə edən insanlardan biri də mən olacağam. Yəni bu artıq məni tanıyan hər kəs bunu bilir. Bunu da mən sadəcə özüm öz üzərində işləyərək formalaşdırmışam. Yəni kiminsə mənə danışma haqqını verməklə yox. Əgər problem varsa, özümü düzgün formada ifadə edirəm. Amma bayaq da qeyd elədim, hər məsələ haqqında danışmaq yox. Əgər dediklərinizi əsaslandıra bilirsinizsə, yəni bu danışdıqlarınız haqqında məlumatınız varsa, həqiqətən də o məsələdə deyəcəklərinizin arxasında dayana biləcəksinizsə, əlbəttə ki, siz heç kəsdən gözləmədən öz söz azadlığınızı özünüz üçün yaratmalısınız. Yəni bunu heç kəsdən gözləməyək. Biz danışarkən qarşımızdakının bizi daha yaxşı anlaması üçün nə edə bilərik? Daha səlis danışaraq.
daha rahat. Bilirsiniz necə? Bizim öz fikirlərimiz nə qədər aydın olsa, qarşımızdakı insana da onu o formada, daha aydın formada izah edirik. Yəni əgər bizim öz fikirlərimiz qarşılıqdırsa, biz hələ özümüz nə istədiyimizi bilmiriksə, inanın ki, qarşımızdakına da bunu başa sala bilməyəcəyik. Ona görə nəyisə kiməsə izah eləmək istəyirsənsə, düşünürsən ki, mən istəyirəm qarşımdakı mənim dediklərimdən bunları anlasın. Bunu öz beyninizdə tam netləşdirin. Daha sonra qarşınızdakı insanlara bunu çatdırmağa çalışın. Çatdıranda uzun-uzadı yollarla yox, tam formada göz kontaktı çox önəmlidir. Yəni bir insanın qarşındakını anlaması üçün göz kontaktı önəmlidir. Buna görə də qarşımızdakının bizi daha yaxşı anlaması üçün sadəcə olaraq özümüz nə demək istədiyimizi bilməliyik. Beynimizi tam təmiz formada deyəcəyimizə fokuslamalıyıq və sadə cümlələrlə qarşımızdakına izah eləməliyik. Normal səs tonu ilə göz kontaktı quraraq və sadə fikirlərlə. İnanın ki, əgər qarşınızdakı anlamağa meyilli insandırsa, sizi başa düşəcək, amma deyilsə, onsuz da nə desəz də alınmır. Əslində bununla bağlı danışdım mən. Bu necə edək ki, fikirlərimizi tam rahat ifadə edək, necə edək ki, diqqətimiz müxtəlif hissələrə parçalanmasın. Yəni dediyim kimi, sadəcə olaraq deyəcəklərimizə fokuslanmalıyıq. Ə, Rahat ifadə eləmək üçün sadəcə nə demək istədiyinizi özünüz öz beyninizdə formalaşdırın. Ondan sonra hər şey inanın ki, qaydasında olacaq. Amma mütəmadi olaraq danışmağa meyilli olmalısınız. Çünki birdən-birə durub, bir 50 nəfərin içində danışmaq, nəyisə izah eləmək və yaxud birdən-birə başlayıb sosial şəbəkələr üçün videolar çəkmək çox çətin ola bilər. Ona görə yavaş-yavaş başlamaq lazımdır bu məsələyə. Dostların olduğu mühitdə, hətta mən bəzi insanlar tanıyıram ki, məsələn, öz dost mühitində belə danışıb özünün fikirlərini ifadə eləməkdə çətinlik çəkir. İndi siz təsəvvür edin ki, bu insan tanımadığı insanlar arasında və yaxud daha çox insan arasında özünü ifadə eləməkdə hansı çətinlikləri yaşayacaq. Buna görə də çalışın elə ailədən birinci başlamalıdır. İnsan özünü ifadə eləməyə, öz fikirlərini çatdırmağa ailədən başlamalıdır. Ailədəki üzvlərə öz fikirlərinizi, istəklərinizi, arzularınızı, tənqidlərinizi əgər rahat formada çatdıra bilirsinizsə, inanın ki, artıq yavaş-yavaş siz bunu ətraf mühitdə də yansıdacaqsınız. Amma mən düşünmürəm ki, əgər ailə üzvləri ilə hələ kontakta keçə bilməyən adam ətrafında çöldə, işdə, məktəbdə insanlarla ünsiyyətə keçə bilsin. Buna görə birinci ailədə ünsiyyətə xüsusi önəm vermək lazımdır. Burada məndən yaşca böyük olan insanlar da var, görürəm. Çalışın ki, uşaqlarınızla düzgün kontakta girin. Çünki ümumiyyətlə, nitqin formalaşmağı, düzgün ifadə eləmək hər biri ailədən gəlir. Əgər ailədə bayaq söz azadlığını kimsə vurğulamışdı, ailədə söz azadlığı ailə üzvlərinə verilirsə və bu insanda artıq o kompleks, o utanmaq hissi, o çəkinmək hissi olmayacaq. Çünki o görür ki, artıq ailədə nəyisə müzakirə edib, nəyisə sənin fikirlərinə önəm verilirsə, artıq bu sənin psixoloji olaraq təsir edir ki, mənə bir fərd olaraq yanaşılır, mənim fikirlərim önəmsilir və əgər ailəm mənə belə davranırsa, ətraf mühitdə mənə bu formada davranacaq. Cəmiyyətdəki iş yoldaşlarım, sinif yoldaşlarım, qrup yoldaşlarım. Buna görə də ən birinci ünsiyyət ailədən başlayır. Buna diqqət eləmək lazımdır. Salam, çox donursuz yazıb kimsə. İnternetlə bağlı problemdir dostlar, yəqin ki. Sizcə insan ən çox nə vaxt özünü olduğu kimi ifadə edə bilər? Tək olanda, yoxsa başqalarının yanında? Əlbəttə ki, tək olanda. Tək olanda özümüzlə danışırıq. Mən ən azından edirəm. Çünki məsələn, mən işlə əlaqəli olaraq bəzən özüm üçün mövzular qoyuram. Canlı yayımlara hazırlaşıram özüm üçün ki, tutalım bir hadisə olub, başlayıram onunla bağlı xəyali məlumatlar verməyə. Belə olan halda artıq mən elə bir hadisəni yaşadığım zaman, hansısa bir xəbərin arxasınca getdiyim zaman daha rahat formada yerindən məlumatı çatdıra bilirəm. İndi düzdür, bu mənim işimlə bağlı ani refleks ola bilər, amma siz də məncə eləyə bilərsiniz, çünki çox yaxşı effekt verir. Evdə nəyisə ətrafında müzakirə edirəm, özümlə danışıram. Sanki
bir necə deyim, 50 nəfərin qarşısında çıxış eləyirmiş kimi başlayıram danışmağa, nitqimdə müəyyən düzəlişlər eləməyə, xəbər çatdırmağa. Artıq evdə də onu eləyirəm, xəbər çatdırmağa çalışıram. Təbii ki, bu tək olanda edirəm. Evdə eləsəm elə bilərlər dəliyəm. Ona görə, amma əslində bu yaxşı nəticə verir. Məncə siz də yoxlaya bilərsiniz. Tutalım ki, bir sabah hansısa tədbirdə olacaqsınız və yaxud valideyn iclası keçirəcəksiniz və bunu qabaqcadan məşq eləyə bilərsiniz. Ən azından müəyyən qədər özünüzü o prosesə hazırlamış olacaqsınız, o həyəcanı müəyyən qədər azaltmış olacaqsınız. Yəni bunu əvvəlcə tək olaraq, sonra başqalarının yanında özünüzü rahat ifadə edə bilərsiniz. İndi elə bu suala cavab vermiş oldum. Əgər başqa sual varsa, cavablandırmağa hazıram. Burada biri yazıb ki, utanmaq məndə yoxdur, amma fikrimi deməyə qorxuram. Bəzən də bu da ki, elə bilirəm fikrimi düzgün çatdıra bilmərəm, yanlış deyərəm, səhv olar. Belə fikirlər gəlir ağlıma. Deyil, yanlışdır. Nə olacaq? Yəni başqalarının fikri sənin üçün nə qədər önəmlidir? Birinci onu sorğula ki, sən orada yanlış dedin, hə nə olacaq? Uzaq başlayacaq ki, yox, mən səninlə eyni fikirdə deyiləm. Əslində məsələ belədir. Belə deyiləcək və məsələ bağlanılacaq. Yəni bunu bu qədər böyütməyin mənası yoxdur. Çünki həmişə insanlarla eyni fikirdə olmaq məcburiyyətimiz yoxdur. Həmişə insanlarla eyni düşünmək, onlarla eyni ağılda olmaq, eyni düşüncədə olmaq, təbii ki, belə bir öhdəliyimiz yoxdur. Yəqin ki, təzəlicə bir video yayılıb, Pingvinin videosu, yəqin çoxunuz görmüsünüz. Cəmiyyətə verilən bir mesaj idi o video ki, həmişə hər kəs eyni yolla getmək, eyni düşüncədə olmaq, eyni fikirlərə sahib olmaq məcburiyyətində deyil. Ona görə də fikirlərinizi rahatlıqla çatdırmaqdan heç utanmayın, çəkinməyin, rahat olun. Bəlkə də ola bilər ki, bu sizin özünüzə elə gəlir. İndi deyirsiniz ki, deyirəm ki, birdən səhv olar. Bəlkə də dediyiniz çox doğru bir söz olacaq və həqiqətən başqaları üçün faydalı olacaq. Yəni siz utanaraq bunu insanlardan gizlətmiş olursunuz. Ona görə də çox rahatlıqla deyin. Və əgər səhv olmuş olsa belə, yəni bunun nəticəsi nə ola bilər maksimum? Ona görə rahatlıqla özünüzü ifadə eləməkdən çəkinməyin. Səhv olacaq, uzaqbaşı gülüb keçəcəklər. Amma mən düşünmürəm, çünki əsasən belə düşünən adamlar, narahat olub çəkinən adamlar daha yaxşı fikirlərin sahibi olurlar. Düzgün, orada qeyd eləmisiniz ki, düzgün çatdıra bilmərəm. O dediyim kimi, düzgün çatdırmaq üçün özünüz ümumiyyətlə nə deyəcəyinizi qabaqcadan beyninizdə formalaşdırın və düşünün ki, mən bununla bağlı ümumiyyətlə desəm fikrimi tam ifadə eləyə biləcəmmi? Yəni bunu qabaqcadan özünüz öz beyninizdə formalaşdırın ki, mən bununla bağlı danışsam, yəni əsaslandıra biləcəmmi fikirlərimi? Bunu sadə cümlələrlə, yəni məcbur deyilsiniz uzun-uzadı və düzdür, yəqin ki, danışmağa başlayanda müəyyən qədər həyəcanınız olacaq. Belə olanda da onsuz başlayandan sonra artıq özü cümlələr öz arxasıca gəlir. Buna görə də rahat formada əsas cəsarət edib riskə getməkdir. Mənim səs tonum çox aşağıdır, insanlar bəzən eşitmir. Səs tonunuzun aşağı olmağının səbəbi elə özünüzsünüz. Əslində o demək deyil, sizin səsiniz ancaq o qədər çıxır. Sadəcə utanırsınız, çəkinirsiniz, düşünürsünüz ki, deyimmi, deməyimmi? Onda yarı qərarsız formada deyirsiniz deyə səsinizin tonu da o qədər aşağı olur. Mənim ətrafımda da var elə insanlar, yəni düzdür, televiziya sahəsində yoxdur belə adamlar, amma cəmiyyətdə, ətrafımda belə insanları görmüşəm. O insanlar əslində özünü ifadə eləməkdən çəkindiyi üçün səs tonu o formadadır. Əmin olun ki, çox rahat formada özünü ifadə edən insanların səs tonu aşağı olmur. Ona görə mən dediyim kimi, çalışın öz üzərinizdə işləyin, özünüzü ifadə eləməkdən, özünüzü kimlərəsə nəyisə sübut eləməkdən yox, sadəcə olaraq özünüz özünüzə belə hədəf qoyun ki, mən rahat formada özümü ifadə eləyəcəm. Yəni mən heç kəsdən çəkinmirəm, utanmıram, başqalarının fikri mənim üçün önəmli deyil. Yəni bu məsələdə təbii ki, bu səhv başa düşülməsin. Mən tez-tez danışıram. Mən də tez-tez danışıram əslində. Daha çox canlı bağlantılara da elə bilirəm ki, mənə kimsə vaxt qoyub və o vaxt ərzində mən müəyyən informasiyaları çatdırmalıyam. Yəni məndə də var o problem tez-tez danışmaq. Əslində əgər düzgün formada cümlələri istifadə edirsinizsə, düzgün sadə cümlələrdən istifadə edirsə, tez-tez danışmağın bir problem deyil. Ta ki qarşınızdakı artıq sizi anlamayacaq həddə gəlirsə. Amma belə tez-tez hamı yavaş, asta tonla danışmalı deyil ki, siz də tez-tez danışmış olun. Amma
Dediyim kimi, görün sizin tez-tez danışmağınız qarşınızdakının sizi anlamağına problem yaradır ya yox. Əgər qarşınızdakı sizə dəfələrlə soruşur ki, nə dedin? Başa düşmədim, bir də təkrarlaya bilərsən. Əgər bu sualları verirsə, demək ki, nitqinizdə müəyyən problemlər var, onu aradan qaldırmaq lazımdır. Elə bu əsas tez-tez danışmaqla əlaqəli ola bilər. Anlamayan da. Baxın, qarşımdakı insan məni anlamayanda artıq danışmaq istəmirəm ondan. Ə, Bu əslində qarşınızdakı insan sizi anlamırsa, onunla onsuz müəyyən bir dialoq müəyyən bir müddətdən sonra qırılır, amma o demək deyil ki, siz danışmağa ara verməlisiniz. Siz sadəcə olaraq əmin olun ki, mən qarşımdakı insana lazımi məlumatları çatdırdım, özümü düzgün ifadə elədim. Artıq onun anlayıb anlamayacağı onun öz öhdəsindədir. Siz ona artıq müdaxilə eləyə bilmərsiniz. Sizin əsas məsələ siz özünüzü düzgün ifadə edin ki, sonra evə gedəndən sonra həmin insanın yanına uzaqlaşdıqdan sonra kaş mən falan sözü deyərdim, kaş elə yox belə deyərdim. Bunları düşünməyəsiniz. Çünki bu suallar həqiqətən insanı narahat edir. Ona görə də bu sadəcə özünü düzgün ifadə eləməklə bağlı bir məsələdir. Amma yəni dediyim kimi, əgər qarşındakı insanı səni anlamağa məcbur eləyə bilmərsən, sənin tək öhdəliyin sadəcə qarşındakına məlumatı çatdırmaqdır. Məndə də tez-tez danışmaq var. Dediyim kimi, tez-tez danışmaq mənim özümdə də var. Yəqin ki, hiss eləmisiniz, amma bu qarşımdakı insan məni anlamağında problem yaratmırsa, məncə düşünürəm ki, bununla bağlı problem yoxdur. Bir də insanın danışıq tərzindən də asılıdır. Baxın, burada bir nəfər Ülviyə xanım qeyd edib ki, nitq bizim uşaqlıqda, təlim-tərbiyədə formalaşır. Uşaq vaxtı susturulan insanlar böyüdükdə fikrini düzgün ifadə edə bilmir. Yəni çox yaxşı vurğulanıb. Əslində mən əvvəldə də qeyd elədim ki, bu əslində ailədən formalaşan bir şeydir. Əgər ailədə sənə kimsə danışmaq hüququnu vermirsə və yaxud uşaq vaxtından sənin fikirlərini önəmsəmirsə, səni ciddiyə almırsa, deyir ki, uşaqdır, sənin elə fikrin yoxdur, bununla bağlı sən fikir bildirə bilmərsən, bu cür təzyiqlər varsa, təbii ki, həmin insanların cəmiyyət içində danışmağında problem olur, özünü ifadə etməyində problem olur. O dediyim o sadaladığım kompleks, utanmaq hissi, asta danışmaq, baxın, bunlar hamısı ondan qaynaqlanır. Düşünürlər ki, ailədə mənə bu formada davranılıbsa, cəmiyyətdə də daha artığı davranılacaq. Amma inanın ki, onsuz da yəni belə deyim də, Azərbaycan mentalitetində belə bir fikir var, məsələ var ki, ümumiyyətlə ailələrdə bununla bağlı problemlər çoxdur. Bunu dəfələrlə mütəxəssislər də bildirirlər, aidiyyatı qurumlar da bildirirlər, Təhsil Nazirliyindən də bildirilir. Yəni bunu amma bu ailədən belə başlayıb, belə də davam eləməlidir deyə bir şey yoxdur. Hər şey özümüzün əlindədir. Bəzən susduqlarımızı gələcəkdə yəni daha yaxşı cümlələrlə ifadə edə bilərik deyə düşünürəm. Ona görə də biraz çox danışdım, boğazım tutuldu. Ona görə dediyim kimi, yəni düşünməyin ki, mənə ailədə söz haqqı verilməyib deyə mən bundan sonra cəmiyyətdə özümü ifadə edə bilməyəcəm, ümumiyyətlə bunu düzəldə bilməyəcəm, belə bir şey yoxdur. Dostlar, rahatlıqla sizə deyə bilərəm ki, siz bu kompleksi aşıb, bu utanma hissini geridə qoya bilərsiniz və özünüzü çox yaxşı formada ifadə edə bilərsiniz. Tək ki, istəyin. İstəyəndən sonra, öz üzərinizdə çalışdıqdan sonra və bu dediklərimi anlayıb müəyyən qədər addımlar atdıqdan sonra əmin olun ki, o ailədəki problemlər də geridə qalacaq və artıq özünüzdə inam, güvən formalaşacaq. Bəli, bayaq da qeyd elədim, o qədər təlimlərdə aparıcılıq etmişəm, o qədər rəsmi tədbirlərdə olmuşam, söz verilib yenə də etdiyim zaman həyəcanlanıram, o həyəcanı aradan qaldırıram. Bir ki, dediyim kimi, həyəcan məsuliyyətdən doğan bir hissdir. Yəni bunu heç kim deyə bilməz ki, mən həyəcanlanmıram. Əgər məsuliyyət varsa, məsuliyyəti dərk eləyirsənsə, ciddiyə alırsansa məsələni, orada mütləq ki, həyəcan olacaq. Ümumiyyətlə necə edim ki, mən ümumiyyətlə həyəcanlanmayım, belə bir şey yoxdur. Sadəcə olaraq həyəcanı düzgün idarə etmək lazımdır. O an həyəcanlı deyil də, işə, danışacaqlarınıza, qarşınızdakına fokuslanın və bu bir dəfə, iki dəfə daha az effekt verə bilər, amma müəyyən müddətdən sonra artıq görəcəksiniz ki, həyəcanlansanız belə həyəcanınızı o qədər doğru formada idarə edəcəksiniz ki, bununla bağlı probleminiz qalmayacaq. Deməli, salam, mən hər zaman qrupda təlim keçirəm, A, I,
biraz çox işlədirəm. Bir də nə vaxt istəsəm ki, az danışım, o zaman çox danışıram. Buna bilmədim sözün açığı nə deyim. Bu az danışım, o zaman çox danışıram. A, ı sözləri əlbəttə ki var. Bütün hamımız işlədirik bu sözləri, bu artıq ifadələri, amma bunu aradan qaldırmaq üçün əgər danışacaqlarımızı biliriksə və danışacaqlarımız məlumatlı olduğumuz bir şeydirsə, onu tamamilə aradan qaldırmaq deməyim, amma müəyyən qədər aradan qaldırmaq olur. Ən əsası, məsələn, mən canlı bağlantılara, efirə qoşulanda, indi biz hamımız gündəlik həyatda normal formada insanlarla danışırıq, bunları işlədirik. Amma mən canlı bağlantılara və efirə qoşulanda düşünürəm ki, mən A, I deməməliyəm. Beynimdə onu fırlayıram və ona görə də çalışdığım qədər onu az işlətməyə çalışıram. Onu elə bil ki, daim ağlımda tuturam ki, mən bunları az işlədəcəm, mən daha çox cümlə quracam və bu cümlədən sonra hansı cümləni deyəcəm, beynimdə ancaq bunun müzakirəsi gedir. Mən danışıram, amma beynimdə bunun müzakirəsi gedir ki, mən artıq özümə tələb qoyuram ki, bunu demə, bunu işlətmə, bunu daha azalt və indi mənim belə bir imkanım var da, mən danışdıqlarıma sonra baxıb özümdə onu götür-qoy eləyə bilərəm. İndi yəqin ki, sosial şəbəkə üçün videolar çəkənlər də bunu eləyə bilər. Görürəm ki, mən danışığımda hansı problemlər var. Bu canlımda daha çox eləmişəm. Bunda daha azaltmışam. Hə, bunu azaltmağın da səbəb nədir? Mən çünki bunu beynimdə özümə tələb olaraq qoymuşam ki, bunları işlətməyəcəksən. Bunları yığışdırırsan, cümlələrini axarlı qurursan və bu cümlədən sonra bu cümləni deyəcəksən. Beynimdə bunun götür-qoyunu elədiyim üçün artıq mən onları daha az işlətmiş oluram. Yəni siz də ən azından məncə bunu bir dənə yoxlayın, görün effektiv olacaq ya yox. Deyin ki, görüm A-ını daha az işlədirəm ya yox. Onda artıq hiss eləmiş olacaqsınız. Yəni məndə effekt verir. Güzgüdə danışmaq. Ə, Bəs rahat danışmaq üçün müəyyən bir taktikalar deyə bilərsiniz. Məsələn, güzgüdə danışmaq kimi. Məncə rahat danışmaq üçün bilirsiniz nə edin? Mən özümdə elədiyim odur. Səsinizi yazın və qulaq asın. Onda inan ki, səhvlər adamın qulağına o qədər deyir ki, ay mən burada bu cümləni belə dedim, bu sözü belə dedim, bu hərfi belə dedim və artıq həm öz səsinizlə barışmış olacaqsınız, öz danışığınızla barışmış olacaqsınız. Necə ki, bəzi adamlar videoda və yaxud kiməsə səs atanda öz səsini eşitmək istəmir, utanır. Amma bunu eləyəndən sonra siz hər yerdən öz səsinizi eşitsəz belə artıq o çox normal formada qəbul edirsiniz və öz səsinizdən, öz danışığınızdan utanmamağa başlayırsınız. Bunun əsas ən effektiv variantı güzgüdə siz necə məşq eləyə bilərsiniz? Güzgüdə sadəcə olaraq özünüzü ifadə eləməklə bağlı cümlələri, bədən dili, mimikalar, jest bunları güzgünün qarşısında işləyə bilərsiniz, amma danışığınızdakı problemləri rahat danışıq üçün məncə səsinizi yazıb, ona dəfələrlə qulaq asıb, hansı ki sizin qulağınıza vurur, sizə xoş gəlmir, onları təzədən yenə düzəldib, yenə oxuyursunuz. Bunu dəfələrlə təkrar eləyəndən sonra görürsünüz ki, artıq öz səsinizlə barışmış olursunuz və nitqinizdə müəyyən problemləri aradan qaldırmış olursunuz. Mən şəxsən televiziyaya təzə-təzə başlayanda bir xəbəri məsələn dəfələrlə oxuyurdum. Hələ efirə təzə-təzə səs oxuyanda. Dəfələrlə oxuyurdum. Ayda burada bu sözü belə dedim, bu hərfi yaxşı deməmişəm. Ümumiyyətlə səsim yaxşı deyil, xəbər tonunda oxumuram. Bu cür problemlər olurdu. Oxuyurdum, qulaq asırdım, silirdim. Oxuyurdum, qulaq asırdım, silirdim. Dəfələrlə onu məşq eləyirdim və artıq müəyyən müddətdən sonra sən öz səs tonunla barışırsan və öz səs tonunu formalaşdırmış olursan, öz nitqini formalaşdırmış olursan, artıq sən rahatlıqla bir dəfə girib, məsələn, mən səs oxuyub çıxıram. Bilirəm ki, artıq mənim səsim budur, mən bunlara riayət edirəm, bu qaydalara uyğun oxuyuram. Düz problem ola bilər, dil sürüşmüş ola bilər. Onda da təzədən oxuyub qaydasına qoymaq olur. Amma dediyim kimi, rahat danışığınızı ümumiyyətlə yoluna qoymaq üçün birinci özünüz öz səhvlərinizi eşitməlisiniz, görməlisiniz, dərk eləməlisiniz onu. Ondan sonra onun üzərində işləyə bilərsiniz. Bunun da ən yaxşı effektiv yolu dediyim kimi səsinizi yazıb onun üzərində işləyə bilərsiniz. Mən dərslərdə çox danışıb çox gülürəm. Bu tam olaraq sualı başa düşmədim. Yəni kim yazıbsa səsli formada deyə bilər zəhmət olmasa. Başa düşmədim mən sualı.
Yəni bilmirəm bu dərslərdə çox danışıb çox gülmək deyəndə nəyi nəzərdə tutsam, amma ola bilər ki, fokusunuz dərsdə deyil, yəni onunla əlaqəli ola bilər. Həyəcan səbəbi ilə yaranan səs titrəməsi, dediyim kimi, ancaq həyəcanı düzgün idarə eləmək. Həyəcanı idarə edə bilməsəniz, ağlınızda ancaq həyəcanı fırlasanız, özünüzü panikaya qapılmağa icazə versəniz, bu səs titrəməsi də olacaq, əl titrəməsi də olacaq, özünüzü itirib ümumiyyətlə cümlə qura bilməyəcəksiniz. Yəni bunu ən yaxşı variantı həyəcanınızı və həyəcan bilirsiniz nə vaxtdan sonra artıq müəyyən qədər onu idarə eləməyə icazə verir. Eyni şeyi artıq dəfələrlə eləyəndə. Məsələn, sən ilk dəfə xoş eləyirsənsə, səndə təbii ki, çox böyük bir həyəcan ola bilər. Amma sən artıq 10-cu dəfə çıxış eləyirsənsə, o həyəcan müəyyən qədər azalmış olacaq. Artıq o həyəcanı hansı formada idarə edəcəyinizi biləcəksiniz. Və dediyim kimi, həyəcan bir də əgər o məlumatınız yoxdursa, ümumiyyətlə nə danışacağınızı bilmirsinizsə, ümumiyyətlə ə, o məsuliyyət sizlik deyilsə, ümumiyyətlə öhdəlik, sizə qoyulan öhdəlik sizlik deyilsə, orada həyəcan məncə daha çox olur. Çünki əgər məlumatınız yoxdursa, adam narahat olur ki, ayda mən orada nə danışacağam. Amma rahat formada hazırlaşmısınızsa, ümumiyyətlə çıxış elədiyiniz mühitə hakimsinizsə, bununla bağlı o qədər də ciddi bir həyəcan olmamalıdır düşünürəm, ilk dəfə deyilsə. Hə, müsahibələrdə həyəcanlananda nə etmək olar? Əslində mən özümdə müşahidə edirəm, müsahibələrdə olur həyəcan. Xüsusən baxın, bayaq da elə qeyd elədim. Öz müsahibələrimdən belə nümunə deyim. İlk dəfə müsahibə verən və ümumiyyətlə televiziyaya daha az müsahibə verən adamlar gedəndə çox belə baxırsan ki, adam həqiqətən öz işinin peşəkarıdır. Onsuz biz onları araşdırırıq, elə müsahib seçirik. Görürük ki, adam həqiqətən də işinin peşəkarıdır. Yəni o məndən daha çox məlumatlıdır öz sahəsində. Amma deyək ki, kamera qarşısına keçəndə, müsahibə verəndə çox həyəcanlanır, çox özünü itirir. Bu əslində kamera ilə bağlı problemdir. Təbii ki, mənim kamera qarşısındakı rahatlığımla heç vaxt müsahibə verməyən adamınki eyni olmayacaq. Çünki hərənin öz işi var. O adam öz işində peşəkar ola bilər, amma o demək deyil ki, müsahibənin qarşısında da dil-dil ötəcək. Yəni belə bir şey yoxdur. Amma məsələn, ilk dəfə həyəcanlanan müsahibimi mən 10 dəfə sonra müsahibə alanda görürəm ki, adam o qədər rahatdır. Yəni bu vərdişdir. Bu artıq adam həm danışacaqlarını beynində fikirləşir ki, sualım budur, mən buna cavab verməliyəm, mən sadəcə bunları danışmalıyam. Ondan sonra artıq müəyyən müddət sonra bu yoluna düşür. Bir də Və gözünüzdə yaxud da ki, ilk öncədən qorxur məncə o şüur altında istərsəmiz qorxu yaranır ki, görəsən alınır, alınmayacaq, amma hə, sonradan görür ki, alındı deməli, ondan sonra artıq qorxmur ki, baxın həqiqətən elə yəni mən bunu bacarıram deyə. bayaqları mən dedim ki, həyəcan məsuliyyətdən doğan bir hissdir. Yəni əgər bir şeyin məsuliyyətini dərk eləyirsə adam, bu mütləq həyəcanlanacaq. Amma dediyiniz kimi ola bilər müəyyən müddət sonra özünə baxır. Orada əslində məşq eləmək məsələsi. Mən dedim bayaqlara səsi yazıb öz danışığı, güzgünün qarşısına danışmaqla, tək danışmaqla, məsələn, mən öz nümunəmi çəkdim. Özüm üçün bir məsələni qoyuram və onun ətrafında başlayıram danışmağa, xəbər çatdırmağa. Heç elə bir xəbər yoxdur ortalıqda. Sadəcə özümü bunu bilirəm ki, mənim işim budur və mənim qarşıma indi olmasa da, məsələn, sabah olmasa da bir gün mənim qarşıma belə bir xəbər çıxacaq və mən bununla bağlı canlı bağlantıya qoşula bilərəm. Ona görə özümü qabaqcadan hazırlayıram. Müsahiblər də həmçinin elə. Əgər sən bilirsən ki, sənin işlədiyin qurumla əlaqəli olaraq televiziyada daim əməkdaşlıq edirsiniz, müsahibələr verirsinizsə, özünüzü buna əvvəlcədən hazırlamalısınız. Və qarşınızdakı insandan mən nə danışacağam, mənə hansı istiqamətləri əhatə eləməliyəm, yəni mənim hansı cavablarım Ən sizə azından lazımdır, əlində onları yazı da olsa soruşun. olmalıdır ki, ən azından yazı da Onları olsa soruşun. məncə daha Bu yaxşı mütləqdir. olar. Onu tam bəli, Olmasa bəli. olmaz. Bu sizin tam təbii haqqınızdır ki, siz deməlisiniz ki, mənə hansı sualları verəcəksiniz, məndən hansı cavabları gözləyirsiniz, tam olaraq nəyi danışmağımı istəyirsiniz. Bunları deyəndən sonra artıq o sənə sualları göndərəcək və düşünürsən ki, hə, mən bununla bağlı bunu danışsam kifayətdir, çox uzatmadan. Çünki çox uzananda məsələ böyüyür və artıq cümlənin arxasını gətirmək olmur və belə olanda da bir yerdən sonra qırılma olur. Qırılma olandan sonra da həyəcan yenidən qayıdır Və sizi, ümumiyyətlə qoymur danışmağa. o hərdən də Ona məncə ilk görə başda olur əgər sadəcə bir anca.
Sonradan Aha, uyğunlaşanda o da ətrafdan asılıdır, belə deyim də, işdən asılıdır. Görsən ki, insanlar yaxşıdır, sənə səmimidirlər, danışırlar, amma qorxacaq heç bir bu şey yaranmır. Ondan sonra məncə Amma həyatdan keçir. bunu belə düşünməyin. Çünki həmişə yaxşı mühitə, yaxşı insanların əhatəsinə düşmürük. Həmişə gülər üzlü insanların əhatəsinə düşmürük. Ona görə özünüzü Bəli, yəni heç dedim ki, kimdən mühitdən asılıdır, çəkinməyin. yəni ona Psixoloji görə olaraq həyatdan özünüzü biraz bəli, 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 mühit, bəli, o yəni təbii ki, bu psixoloji faktorlar mühitdən önəmlidir, asılıdır. ətraf mühit önəmlidir, insanların münasibəti önəmlidir, amma siz hər bir insanla qarşılaşmağa özünüzü hazır vəziyyətə gətirməlisiniz ki, e, indi ola bilər ki, bu insan gülərüzlü, amma elə insan ola bilər ki, qarşınızda çox belə üzü əzim, zəhmli, belə acı, hətta sizi acılaya da bilər. O vəziyyətdə özünüzü itirməməyə bacarmalısınız. Çünki mən özüm qarşıma çıxır da, yəni mən gün ərzində Bəli, dəfələrlə fərqli-fərqli insanlarla rastlaşıram, onlarla ünsiyyətdə oluram. Hər insan güləriz deyil, hər insan bəli, mehriban deyil, anlayışlı deyil ə, və yaxud elə adam ola bilər ki, onun əsəbi anına rast gələ bilərsiniz. Yəni sizi acılaya da bilər, çox kobud formada danışan insanlar var. Baxırsan ki, adamın üslubu budur. Belə halda özünü itirməməlisən. Yəni deyirsən ki, hə, kobuddur, bu onun problemidir. Mən özümü düzgün ifadə edəcəm. Yəni bunu başa düşmürsə əgər o adam, bu onun problemidir. Mən əsas normal formada, normal qaydada özümü ifadə edirəm, fikirlərimi çatdırıramsa, artıq o insanın reaksiyaları mənə maraqlı deyil. Bu onun ətrafda onsuz özünün nümayişidir. Yəni bəli, bu bəli. sizlə Mən də bağlı ona görə problem deyil və ifadə bunu edirəm. özünüzə başqalarının kobudluğunu, belə deyim, acılığını özünüzə problem halına çevirməyin. Bu sizin Bəli, qarşıdakı probleminizdir. Sizin müştərinin əsas problemidir. məqsədiniz özünüzü düzgün ifadə, normal Yəni, formada, yəni bir də düzgün ki, formada çoxluqda nə ifadə təşkil eləməkdir. edirsə Ondan sonra var. artıq hətta belə deyim də, sizin düzgün formada özünüzü ifadə eləməyiniz, fikrinizi çatdırmağınız hətta bəzən o insanın o çatılmış qaşlarını aça bilər. Onun Evet. mimikasını Həm də ki, dəyişə bilər. insandan Hətta o asılıdır. səmimiliyi siz ötürə bilərsiniz, onun reaksiyalarını Bəli, dəyişə bilərsiniz. Yəni bu Allah. insanın özünə asılıdır. Bəli, bəli. Yəni Həm də dediyim kimi insandan burada asılıdır ki, əgər bütün insanlar, məsəl üçün, hər tərəfdə, hər bir işdə, yəni müştərilərlə problemlər zaten yaşanır da. Əgər çoxluq bizi bəyənirsə, çoxluq bizi məsələn səmimi bilirsə, yaxşı bilirsə, danışığımızı bəyənirsə, əgər arada bir iki nəfər bəyənmirsə, o da bizim günahımız deyil. Çünki bəzi bəli, insanlar bəli, belə amma elə bilirlər ki, bu siz məni çalışın ki, bəyənmədi, bu mən nitqimi bəyənmədi və yaxud da mən tez-tez danışıram, bu mənim başa düşmədi deyib özlərində səhvi görürlər ki, günah özlərində də. Əslində özlərində günah yoxdur. Sadəcə yəni o həmin qarşıdakı insanın problemidir. Əgər sizdə çoxluq bəyənirsə, az nəfər bəyənmirsə, deməli yəni təbii ki, qarşıdakı baxın, insanın problemi. ümumiyyətlə bəyənilmə deyəndə birinci insan özü-özünü bəyənməlidir, öz-özünə güvəni olmalıdır, öz güvəni formalaşdırmalıdır, amma mənasız arxası boş özgüvən yox, yəni təbii ki, bunu nəzərdə tutmuram. Düzgün nitq, düzgün fikirlər, sağlam baxış bucağı, bütün bunlar insanda özgüvəni formalaşdırır və özgüvən olandan sonra məncə insanın özünü ifadə etməkdə bir problem qalmır. Amma bu özgüvəni də formalaşdırmağımız təbii ki, öz əlimizdədir. Düzgün nitqimizlə, düzgün fikirlərimizlə, özümüzə olan inamımızla biz bu özgüvəni formalaşdıra bilərik. Və belə olan halda artıq insanların nə düşündüyü sizin üçün önəmli olmur və insanların nə düşündüyü önəmli olmayanda artıq daha sərbəst olursunuz. İndi təbii ki, burada heç kəsi əhəmiyyət verməyin, heç kəsi ciddiyə almayın. Bunu demirəm, çünki bunların ikisinin arasında çox incə bir xətt var. Yanlış başa düşülmək istəmirəm. Ona görə deyirəm ki, burada o incə xətti keçmədən təbii ki, insanların bəzi məqamlarda fikirləri önəmlidir. Çünki sağlam tənqid insanı formalaşdırır. Əgər biri sənin nitqi ilə bağlı sənə dəfələrlə fikir bildirirsə, təhqir təbii ki, bura aid deyil. Tənqid edirsə, bu yaxınların ola bilər, ümumiyyətlə iş yoldaşların ola bilər. Əgər belə bir şey sənə irad olaraq bildirilirsə, onu otur, bunu pis olma, kompleksə qapılma. Otur bunu düşün ki, həqiqətən mənim belə bir problemim varmı və mən bu problemi aradan qaldıra bilərəmmi? Ə, Ümumiyyətlə nitqlə, ifadə eləməklə bağlı problemlər aradan qaldırılmaz deyil və çox rahatlıqla qısa bir müddətdə aradan qaldırmaq olur. Qısas odur danışmağa meyilli olun, utanmağa yox. Hə, burada biri yazır ki, özümü ifadə etməkdə rahatam, amma nitqim istədiyimiz kimi deyil. Sizin dediyiniz C, K problemi cümlələr düzələn kimi səlis olmur. Burada nə qədər rahat olsam da yaxşı gəlmir. Nitqimiz yaxşı düzəlməsi üçün yaxşı. Dediyim kimi, əgər maddi baxımdan buna həm maddi, həm vaxt baxımından təlimlərə ayıracaq vaxtınız yoxdursa, özünüz öz üzərinizdə məşq edin. Məsələn, mən dediyim kimi, mənim universitetin əvvəllərində C ilə bağlı problemim var idi.
Bizdə indi mən jurnalistika fakültəsinin məzunuyam. Bizdə bu ümumiyyətlə dərslərdə müəllimlər tərəfindən tez-tez deyilir. Yəni biz bunu dərslərdə müəllimlərin iradə olaraq olandan sonra artıq özümüz öz üzərimizdə işlədik, amma düzəltmək olur. Çox rahat formada. Mən çox tez bir formada bunu düzəldə bildim. Bunu baxın, CC ilə bağlı videolar var YouTube-da. Düzgün nitqlə bağlı problemləri necə aradan qaldırmaq olur. Kifayət qədər videolar var. Əsas dediyim CC problemidir. Baxın onların taktikalarına və düzgün nitqlərə qulaq asın. Görün ki, məncə və dediyim kimi öz səsinizi qeydə alın. Məsələn, bir xəbəri oxuyun, ona qulaq asın ki, mən necə etdim və başqa adamlar bu cümlələrdəki C-ni, K-ni necə deyir. Başlayın onları yamsılamağa. Məsələn, mən elə düzəltdim. Başladım onların düzgün formada dediyi C-ni, K-ni yamsılamağa. Artıq yamsıladıqca görürəm ki, aha, mən düzəldirəm. Və düzəldəndən sonra artıq başlayırsan bütün cümlələrdə o formada deməyə. Əvvəlcə başlayırsan cəmiyyət arasında təbii ki, nitqini düzəltməyə, onların arasında daha yaxşı danışmağa. Sonra görürsən ki, yox, mən elə gündəlik həyatda da bu problemi düzəltmişəm. Artıq heç yerdə mən bu özümlə belə bu formada danışmıram. Yəni bu mərhələ ilə çox rahat formada düzələsi problemdir. Yəni bunu bu qədər böyütməyin. Əsas odur ki, problemi aradan qaldırmağı istəyin. C2 problemi, bəli. Bir də cümlələrin səlis olmağında ağzı açıb bağlamaqda da problem ola bilər. Adam var ki, danışanda ümumiyyətlə dişlərini açmır. Baxırsan, söz çıxır ağzından, amma dişləri açılmır adamın, çənəsi açılmır. Danışır, amma ağız tərpənmir. Baxın, ağzımızı açıb bağlamaqda nə qədər ki, ağzımızı, çənə aparatımızı yaxşı işlətsək, onda ağzımızdakı cümlələr daha səlis formada çıxır və onda qarşımızdakı insan demir ki, nə dedin? Bir də deyə bilərsən zəhmət olmasa, başa düşmədim nə deyirsən. Bu sözləri demir sənə və bu da ağzınızı açmağa meyilli olun. Düşünməyin, çöldən heç yaxşı görünməyəcəksiniz. Yox, normal formada. Cümlə deyəndə bir var salam deyəsən, bir də bax salam deyəsən. Yəni bunların arasında çox fərq var. Və ona görə qarşınızdakı insan artıq sizi anlamamağa başlayır. Çalışın ağzınızı tam açın, məşqlər eləyin. Məsələn, mən özüm biraz xəbər oxumayan kimi artıq görürəm ki, ağzım passivləşir. Səs yazma otağına girən kimi başlayıram ağzımı açıb bağlamağa. A, I, O, U, E, Ə. Baxın, saytları saymağa. Ağzınızı amma tam formada açın. Saytları sadalayanda artıq başlayır çənə aparatı işləməyə. Və belə olan halda da artıq ondan sonra cümlə quranda bunu gündəlik məşq olaraq eləyəndə, məsələn, baxın belə dediyim kimi A, I, O, U, E, Ə, İ, Ö, Ü. Şimdi bunu elədikcə indi hər kəsin müəyyən taktikaları var. Siz YouTube-da baxsınız, müxtəlif üsullardan göstərirlər bunu. Məsələn, məndə işə yarayan budur. Saytları möhkəm formada ağzımı açaraq deyəndə bu düzəlir məndə. Ona görə də siz də indi baxın videolara və özünüzə uyğun, rahat olan formada hər gün müəyyən qədər məşqlər eləsəz ağızla bağlı və C2 problemi üzərində işləyəndən sonra görəcəksiniz ki, siz artıq evdə də ən rahat olduğunuz mühit evdə də, evdə belə artıq o səhvləri eləmirsiniz. Elə olan halda nitqimiz də səlis olanda, yaxşı olanda, qarşımızdakı insana səs tonumuzla xitab eləyəndə artıq o sənin fikirlərinə daha yaxşı yanaşır. Aha, burada nəfəs darlığı ilə bağlı, nəfəsin idarə eləməyi ilə bağlı və bu hamısı sadaladıqlarınız əslində həyəcandan qaynaqlanır. Ə, Ola bilsin ki, daimi olaraq burada Nərmin Hüseynova, daimi olaraq auditoriya qarşısında çıxış edən birisiniz, yoxsa məsələn ildə bir dəfə, iki dəfə. Bunu bilsəm yaxşı olar. Nərmin Hüseynova yazıb. Səsi açıb deyə bilərsiniz zəhmət olmasa. Baxın, burada bir xanım yazıb ki, salam, mən hər hansı təqdimat hazırladığım zaman təqdimatım, yəni slaytım yaxşı alınır, amma mən təqdimatı yaxşı nümayiş etdirə bilmirəm və həmin mövzunu yaxşı bilməyimə rəğmən. Bunu məşq eləyin, evdə məşq eləyin. Bilmirəm, eləyirsinizmi ya yox. Hə, elə adamlar da görmüşəm ki, adam aylarını, günlərini həmin o slayda, nə bilim, diplom işinə sərf eləyir, bunu hazırlayır, amma gəl ki, təqdim eləyəndə öz yazdıqlarını adam özü ifadə eləyə bilmir. Yəqin ki, sizdə də belə problem olur. Bunu əvvəlcədən məşq edin. Düşünün ki, amma belə məşq edin deyə də oturduğum yerdən belə oxuyum yox. Durun ayağa, qamətinizi düzəldin və təqdimatınızı başlayın dəfələrlə çıxış eləyib, sanki insanların qarşısında çıxış eləyirmiş kimi, sanki
auditoriyada hansı formada, insanlar arasında hansı formada durub çıxış eləyəcəksənsə, o formada dayanırsan və başlayırsan onu dəfələrlə. Bu da ola bilər ki, ailə üzvlərinizdən, bacınız, qardaşınız oturdurun qarşınızda, başlayın ona təqdim eləməyə. Belə-belə artıq müəyyən qədər o həyəcanı qabaqcadan yaşayıb, onu müəyyən qədər ertələyəcəksiniz. Onda artıq düşünmürəm ki, yenə eyni problem olacaq. Müəyyən qədər azalacaq. Çalışın onu qabaqcadan məşq edin. Evdə oxuyub, hə mən bunları deyəcəm, bunları eləyəcəm, belə yox. Əməli, yəni necə ki, auditoriya qarşısına hansı formada çıxış eləyəcəksinizsə, o formada qabaqcadan sanki çıxış eləyirsiniz, evdə yüksək səs tonu ilə hansı formada danışacaqsınız, nədən sonra nə edəcəksiniz. Bunları dəfələrlə məşq edin, ondan sonra hər şey qaydasına düşəcək. Uzaqbaşı, baxın mən sizə deyirəm, təzə başlayacaqsınız danışmağa, onda biraz həyəcan gələcək və gedəcək. Onunla da yek başlayacaqsınız artıq öz axarında danışmağa. Ona görə evdə nə qədər məşq eləsəz, indi bu bir dəfə görəsiz ki, məşq elədiniz və çıxış eləyən zaman həyəcanınız azaldı. Artıq müəyyən müddətdən sonra məşqə ehtiyac qalmayacaq. Sizdə o təcrübə formalaşacaq. Artıq öz təqdimatınızı çox rahat formada edə biləcəksiniz. Əsas məşq eləməkdir. Göz kontaktında çətinlik çəkənlərdən nə tövsiyə edirsiniz? Göz kontaktından ümumiyyətlə çəkinən adamlar daha çox utanan adamlardır. Belə ümumiyyətlə kiminləsə göz kontaktı quranda başlayır həyəcanlanmağa. Adam var məsələn yerə, divara, göyə baxanda normal danışır, amma kiminləsə göz kontaktı quranda başlayır həyəcanlanmağa. Özünü itirir, fikirlərini unudur. Yəqin ki, belə bir problemlərlə yaşayanlar var. Onu bilirsiniz necə? Ancaq özünüzü məcbur edin söz deyəndə göz kontaktı qurmağa. Yəni məsələn dərs danışırsınız, tutalım, müəllimlərlə göz kontaktı qura bilmirsiniz, çünki onda özünüzü itirəcəksiniz, danışıqlarınızı unudacaqsınız. İsrarla özünüzü göz kontaktı qurmağa məcbur eləyin. Artıq bundan sonra bu sizdə vərdiş halına gələcək. Adi başlayın ən belə primitiv deyim də, dostlarınızla danışanda göz kontaktı qurmağa, ailənizlə danışanda göz kontaktı qurmağa, daha iş yoldaşlarınızla. Belə olan halda başlayırsınız artıq yavaş-yavaş başqa insanlarla da rahat formada göz kontaktı qura biləcəksiniz. Utanmayın, burada utanılası bir şey deyil. Əslində düzgün dialoq, düzgün göz kontaktı ilə formalaşır. Onda göz kontaktına girəndə insan qarşındakını daha yaxşı anlayır. Hətta belə deyim, siz ola bilər çox cümlələr deyirsiniz, yaxşı cümlələr deyirsiniz, amma qarşındakı insanın anlaması üçün onunla bircə göz kontaktı qurmaq kifayət eləyir. Ona görə də əgər danışdıqlarınızın daha yadda qalan olmağını, daha başa düşülən olmağını istəyirsinizsə, qarşındakı insanla göz kontaktı qurmağa çalışın. Burada utanılası bir şey yoxdur. Əksinə göz kontaktı qurmaq qarşınızdakı insanı özünüzə fokuslandırır və dedikləriniz daha özgüvənlə deyə bilərsiniz ki, bu insan məni dinləyir. Danışarkən auditoriyanın diqqətini öz danışığımıza necə fokuslaya bilərik? Düzgün nitqlə, yaxşı nitqlə, özünə güvənli nitqlə, inamlı nitqlə, yaxşı səs, belə deyim də, uca səs tonu ilə, uca səs tonu deyəndə də burada təbii ki, qışqırmağı demirəm, qışqıraraq danışmaq insanı, qarşındakı insanı müəyyən müddətdən sonra yorur. Sadəcə olaraq bilirsiniz necə? Əgər auditoriyanın diqqətini öz danışığımıza çəkmək istəyirəmsə, birinci özüm özümə inanmalıyam. Müəyyən bir səs tonu ilə hər kəsin eşidə biləcəyi tondan və sözləri ağzımızdan düzgün formada çıxararaq, yəni çənəmizi, ağzımızı qapalı tutub cümlələr qurmaqla yox. Onda sizi heç kim başa düşməyəcək və başa düşməyəndən sonra müəyyən müddətdən sonra artıq qulaq asmaqda dayandıracaq. Ona görə də ən yaxşısı ən yaxşısı özünüzə inamlı formada çıxış eləyin və düşünün ki, ən yaxşı mən danışıram burada, ən yaxşı fikirlər məndən çıxır. Yəni bu insanlar mənə qulaq asaraq çox şey qazana bilər. Buna özünüzü inandırın və insan özünə inanandan sonra qarşındakına da artıq o hissi ötürür, o enerjini ötürür və ondan sonra onu da özünə cəlb eləmiş olur. Əgər qarşınızdakı insanın sizi dinləməyini istəyirsə, düzgün nitqlə, düzgün fikirlərlə, normal səs tonu ilə danışıb özünüzə cəlb eləyə bilərsiniz və göz kontaktı ilə. Qarşındakı insanı özünə saxlamağın ən yaxşı yolu göz kontaktına girməkdir. Baxın, burada sizcə insan sosiallaşmaq üçün ilk öncə hansı addımlar atmalıdır? Əslində bu, mən psixoloq deyiləm, mən jurnalistəm, mən sadəcə olaraq nitqlə, danışmaqla, özünü ifadə eləməklə bağlı suallara cavab verə bilərəm. Amma burada bir şey var ki, sosiallaşmaq deyəndə, yəni bunu dediyim kimi, bu biraz daha psixoloji tərəflər var bu sualın. Amma çalışın ki,
Yəni utanmayın, insanlarla münasibətə girəndə, əlaqəyə girəndə, ünsiyyətə girəndə utanmayın, Biraz çəkinməyin. özlərini Məsələn, hər hansı göstərə bilərlər ta məncə orada. tanımadığınız insanlarla dialoqa girməkdən çəkinməyin. Və belə müddət sonra artıq yəni girmisən ortama, heç birini tanımırsan. Salam, hər vaxtınız xeyir, necəsiz? Gününüz uğurlu olsun. Belə ifadələrlə ən azından insanlarla ünsiyyətə girməyə çalışın və müəyyən müddətdən sonra artıq sosiallaşmağa başlayacaqsınız. Çünki mən özüm sosial biriyəm. Ümumiyyətlə televiziyada çalışmamışdan qabaq da, ə, universitetdə oxumamışdan qabaq da çox tez mühitə düşüb insanlara əl almağı bacarıram. Ona görə yəni bununla bağlı problemim olmayıb ki, deyim bunun üzərində müəyyən məşqlər eləmişəm, işləmişəm və elə düzəltmişəm. Dediyim kimi bu daha çox psixoloji tərəflərdir. Amma insan ümumiyyətlə başqaları ilə ünsiyyətə girməkdən çəkinməməlidir. Düşünmür ki, bu adam mənə belə baxar, mənə utanaram, yəni məni küçümsəyər. Yəni bu fikirlərdən uzaq olun. Yəni hər şey qaydasına düşəcək. Əsas özgüvəni formalaşdırın. Təbii ki, dediyim kimi boş özgüvəni yox, özünüzə inamı formalaşdırmaq üçün müəyyən işlər görməlisiniz. Salam, axşamınız xeyir. Axşamınız xeyir. Yola sağ verirsən. Bəli, bəli, əlbəttə. Elə suallar oxuyurdum mən də. Buyurun. Mən 11-ci sinifdə oxuyuram. 11-ci Evə sinifdə oxuyursunuz. Bəli. Aha. Mən hazırlıqları falan görüb gəlirəm. Müəllimə evdə dərsi oxuyuram, əzbərləyirəm. Hələ evdə oturub bacıma falan da dərs danışıram ki, bu dərsi belə öyrənmişəm. Bir gün müəllim yanına çatanda bütün dərs elə bir şey dərs hamısı ağlımdan silinir də. Müəllim görəndə elə bir həyəcan basır məni. Bəlkə bir heyecanınız ümumiyyətlə. Bəlkə məsələn, bilirsiniz ki, sizdə bu problem var və siz bunu beyninizdə artıq fırladırsınız. Bəlkə heç həyəcanlanmayasınız, amma artıq özünüzə inandırmısınız ki, mən dərsi öyrənirəm, müəllimin yanına gələndə mən həyəcanlanıram. Bunu özünüzə inandırdığınız üçün artıq müəyyən problemləri yaşayırsınız. Gəlin, amma belə bir variant yoxlayın. Məsələn, dərsi yaxşı öyrənmisiniz, artıq evdə də məşq eləmisiniz və deyin ki, özünüzə də dərs danışmamışdan əvvəl mən bunu çox yaxşı ifadə edəcəm və burada narahat olması heç nə yoxdur və buna həqiqətən özünüzə inandırın. Onu da deyəndə özünüzə məqsəd qoyun ki, mən bunu normal formada özünüzü rahatladın birinci. Ki, yəni burada narahat olması heç nə yoxdur. Mən bunu bilirəm, mən bunu danışacağam, mən bunu evdə 50 dəfə danışmışam və müəllim də o adama mən bunu danışmalıyam və bu cür danışıqları gün ərzində 50 şagirddən eşidir. Yəni sənə qeyri-adi bir baxış bucağından baxmayacaq. Yəni buna özünü inandır və rahat formada başla danışmağa. Bir dəfə onu yoxla, yəni bu yaxın zamanlarda yoxla, dərsi yaxşı öyrən və başda evdə məşq elə və dərsə başlamamışdan qabaq özündə bir rahatlıq yarat və de ki, mən bunu normal formada danışacağam. Burada nə var ki, mən bildiyim bir şeydir. Bir dənə bunu yoxla, gör effekti olur ya yox. Məncə olacaq. Ola bilər, sağ Peki, verirsən. bəli, bəli. Dediyim kimi Hadi, orada deyin, həyəcanı deyin. idarə etmək lazımdır. Bəli. Bir də ki, evdə testi falan yazıram da özüm üçün. Müəllim deyir ki, bu necə yazmısan, bunu mənə izah eləyə bilərsən? Özüm yazıram, bunu müəllimə göstərirəm. Müəllim mənə deyir ki, yox, bunu sən götür falan gəlmisən də. Deyirəm, mən valla özüm yazıb gəlmişəm də. Bunu deyir izah elə. Mən də izah eləyə bilmirəm. Özünü düzgün ifadə eləməklə bağlı problemlərdən qaynaqlanır. Bu dediyim kimi ancaq öz üzərinizdə işləyərək, danışaraq, təkcə bu dərsdə müəllimlə ünsiyyətdən getmir. İnsanlar arasında yəqin ki, təkcə müəllimlə yox, ümumiyyətlə başqalarla kontakta girəndə problemlər yaşayırsan, ümumiyyətlə öz fikirlərini deməkdə çətinlik çəkirsən. Ona görə də bu müəllimlə münasibətinə də yansıyır. Amma rahat formada özünü ifadə edəndən sonra artıq insanlarla öz fikirlərini çatdırmağa çalışanda, utanıb geri çəkinməyəndə belə problemlər inanın ki, heç qalmayacaq da. Yəni bu hətta o qədər primitiv bir şeydir ki, bu müəllimə nəyisə izah eləmək, nəinki başqalarının toplum arasında çıxış eləmək. Yəni bunu özünüzə kompleks kimi formalaşdırmısınız və düşünürsünüz ki, hə, mən bunu izah eləyə bilmirəm, mən kontakta girə bilmirəm, mən özümü ifadə eləyə bilmirəm. Yox, özünüzü ifadə eləməyə artıq başlayın. Artıq 11-ci sinifdə oxuyursunuz və hələ müəllimlə ünsiyyətdə müəyyən problemlər yaşayırsınızsa, siz gəlib düşəcəksiniz universitetə və orada tanımadığınız müxtəlif bölgələrdən, müxtəlif məktəblərdə təhsil görən uşaqlarla qarşılaşacaqsınız və siz təsəvvür edin ki, oradakı müəllimlər indiki müəllimlərinizlə daha yəni rahat olmayacaq, daha çətin müəllimlər də qarşınıza çıxacaq. Düşünün ki, siz hələ indi bu problemlə yaşayırsınızsa, onda hansı problemlər yaşayacaqsınız və özünüzə qarşı ön yarğı formalaşdırmaq yerinə daha sizə qarşı inam formalaşdıra bilərsiniz. Onu da ancaq düzgün
danışıq tərzi ilə özünüzü düzgün ifadə etməklə formalaşdıra bilərsiniz. Çalışın nitqinizin üzərində işləyin, özünüzü ifadə etməkdən qorxmayın, rahat Hı hı. formada danışın, heç kəsdən utanmayın, çəkinməyin və başqalarının mən filan sözü deyərəm, mənə qarşı bu düşüncədə olarlar, buna önəm verməyin. Bu düşünsünlər. Yəni səhv deyəcəksiniz, olsun səhv. Yəni dünyanın axırı deyil ki. Elə hər kəs yəni düzgün nəyisə deməlidir ki, olacaq, yəni səhv deyəcəksiniz, o da deyəcək ki, yox, belə deyil. Müzakirə eləyəcəksiniz və nəsə öyrənmiş olacaqsınız. Amma özünüzdə qapanıb danışmaqdan çəkinməklə əksinə özünüzü geriyə atırsınız. Özünüzü birinci buna inandırmalısınız. Çox sağ olun. Başqa sualınız var? Hələ şey yox. Baxın, bir şəkil olaraq mən nə qədər çalışsam da hiss olunur, ləhcəm dəyişə bilmirəm. Bəli, şəkil ləhcəsi biraz çətindir. Bunu ancaq bilmirəm, bəlkə öz üzərinizdə özünüz işləsəz düzəldə bilərsiniz, amma ümumiyyətlə ləhcə ilə danışmaqla bağlı gərək müəyyən bir təlimdə keçəsiniz və düzgün formada, yəni bu ləhcə biraz çətin məsələdir, özü də şəkil ləhcəsi xüsusi olaraq bilirəm ətrafımda da var elə insanlar çox hiss olunur ləhcə, təkil ləhcəsi. Amma televiziyada çalışıb şəkildən olan kifayət qədər insan var. İnanın ki, heç hiss eləmərsiniz. O adamlar özləri öz üzərində işləyərək, danışıqlara qulaq asaraq, diksiya videolarına qulaq asaraq, özləri öz üzərində işləyərək bunu öhdəsindən gələ bilirlər və çalışın sanki çox böyük bir konfransda çıxış edilmiş kimi kitabı götürün, yaxşı bədii cümlələrlə danışmağa başlayın, amma ləhcə ilə yox, cümlələr ləhcə ilə yox, sanki kimisə yamsılayırmış kimi daha səlis formada, səlis danışan birini yamsılayırmış kimi kitab oxumağa başlayın. Əgər gördünüz ki, yox, yenə də ləhcə heç cür düzəldə bilmirsiniz, onda məncə bir ay, 2 ay təlimdən düzəldə bilərsiniz. Ola bilən sual verirsən. Bəli, bəli, buyurun. Mən bacımın 13 yaşı var. Deməli, Ha? buradan məsələn mətbəxə falan getmir, qorxur da tək gedə bilmir. Ya kimləsə getməli, gecə vaxtı olur bu hadisəm. Bu dediyim kimi mən psixoloq deyiləm, mən jurnalistəm və mən sizə ancaq danışıqla Hə. bağlı, özünü ifadə etməklə bağlı suallarınıza cavab verərəm. Çünki mən indi burada danışsam, bu mənim sahəm deyil. Yəni mənim bu dediklərim nə qədər səmimi ola bilər, Anlaşılsın, çox sağ olun. deməz. Salam, olar fikrimi bildirim. Salam. Bəli, bəli, buyurun. Birincisi çox sağ olun bu cür webinar təşkil etdiyiniz üçün. Siz sağ Təşkilatçılara olun. təşəkkür edirəm və sizə təşəkkür edirəm ki, vaxt ayırmısınız. Bilirəm ki, hal-hazırda iş yerindəsiz, səhv eləmirəmsə, elə Bəli. görünür. Uğurlar sizə də işlərinizdə. Mən biraz Çox sağ öncə səsi gələn, səhv eləmirəmsə abituriyent idi o xanım. Bəli, Ona bəli. bir məsləhət vermək istərdim ki, bu xanım düşünürəm ki, əgər vaxtı varsa, ən azından bədii ədəbiyyata yol versə Aha. özündə, e, mütaliə eləsə, dərslik yox, dərsliklərdən çıxsa, bədii ədəbiyyata yol versə, həm danışığında müəyyən problemləri aradan qaldıracaq, Elə mən də onu həm dedim o kitabla bağlı. bəli, Kitab oxumaq. mütaliə insanın həyatında çox böyük rol oynayır. Niyə rol oynayır? Özünü orada Bəli. görürsən, özünün qüsurlarını orada görürsən, özünü ifadə etmə bacarıqların formalaşır. Mən də həmin xanım kimi idim, abituriyent olanda çox adam mənə deyirdi, çox özünə qapalısan, bəzən mənə başqa cür yanaşmalar da olurdu. Amma sonradan mənə sağ olsun bir müəllimim dedi ki, çoxlu mütaliə eləsən, danışığında da səlislik olacaq, özünü ifadə etmə bacarığı olacaq səndə. Yəni ona məsləhətim odur ki, vaxt tapdıqca çoxlu kitablar oxusun. Ən əsas bədii ədəbiyyat oxusun. Fərqi yoxdur Azərbaycan ədəbiyyatı, xarici ədəbiyyat, amma oxusun. Oxuduqca özünü də ifadə etməyə bacaracaq. Dərs izahını da etməyə bacaracaq. Çünki onda söz ehtiyatı azdır. Söz ehtiyatı az olduğuna görə də ifadə edə bilmir. Və Siz bunu ləhcə ilə bağlı olana deyirsiniz, yoxsa 11-ci Yox. sinifdə oxuyana deyirsiniz? 11-ci sinifdə olan xanıma Hə. deyirəm. O xanımın danışığında da bəzi ləhcə var idi, bəzi Bəli, bölgələrin bəli, hə. ləhcəsi var idi. Tovuz Gəncə hiss elədim mən nəsə. Bəli, bəli. Gədəbəy. Xeyr, tərtərəm. Tərtər.
Hə. Sağ ol. Qarabağ bölgəsinə yaxın ləhcə vardı. Bu bir qüsur deyil, xeyr, qüsur deyil. Sadəcə Deyil, olaraq əlbəttə demək ki. istəyirəm ki, amma ki, məsələn, müəyyən sosial mühit var, olur da bunlar. Hal-hazırda biz bir sosial mühitdəyik. Səhv eləmirəmsə, burada 57 nəfər var. Bəlkə də mən az Bəli, bəli, görürəm. düz 57 nəfər var. Bu sosial bir mühitdir, sosial bir çıxışdır. Burada bəzi danışıqlarımız var ki, biz orada müəyyən bir sözləri yığışdırmalıyıq. Təbii ki, ev şəraitində hamımız istədiyimiz ləhcədə, istədiyimiz formada bəzən gülməli çıxsın deyə bəzi sözlər işlədirik, amma sosial mühitdə biraz danışığımızı düzəltməyimiz daha da gözəl olar. Bu özümüzü biraz kobud çıxacaq, üzr istəyirəm, tərbiyələndirməyimiz deməkdir. Bəli, Danışığımızı bəli. Nitqimizi tərbiyələndirmək. Bəli. Bu qədər. Çox sağ olun. Vaxt Çox sağ olun verdiyiniz. fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Elə mən təlimin əvvəlində də dedim ki, bəs kimdə alınırsa görüntünü açardı. Çünki bilirsiniz necə, bu özü belə bir kompleksdir, utanmaqdır. Yəni hələ görüntüsünü təlimdə açmaqdan utanan insan danışmağı demirəm də, yəni insan içərisində danışmaq, özünü ifadə etməklə bağlı hansı problemləri yaşayar. O ləhcə məsələsi də əslində ləhcədən utanılası bir şey deyil, təbii ki, əlbəttə ki. Çünki biz özümüz belə hamımız televiziyada işləyirik və bizim təbii ki, ləhcə sözlərindən istifadə etmək kimi bir şansımız yoxdur, amma öz aramızda zarafatla belə o qədər fərqli ləhcələrlə danışırıq, belə gülmək olsun deyə, zarafat olsun deyə. Amma o demək deyil ki, mən o ləhcəni daim dilimə yapışacaq və mən onu istifadə edəcəm. Yox, əlbəttə ki. Bu ləhcə ilə bağlı elə suallar da ancaq onu deyə bilərəm. Bir nəfərə yazmışdı. Və orada bayaq qoşulan xanım da çox düzgün qeyd elədi, kitab oxumaqla bağlı. Kitab oxuyaraq söz bazamızı artıra bilərik, əlbəttə ki. Təkcə kitabdan da, əgər kitab oxumaqla aranız yoxdursa, ümumiyyətlə oxumağa meyilli olun. Çünki söz bazamızı ancaq müxtəlif xəbərləri, müxtəlif hekayələri oxuyaraq, müxtəlif kitabları oxuyaraq artıra bilərik. Hətta ola bilər ki, elə sözlər öyrənirik ki, indi özümüzdə gün ərzində görürük ki, biz heç indiyə qədər məsələn bu sözü bilmirdik, bunun qarşılığını başqa ifadə edirdik, amma bu daha gözəl səslənir. Yəni söz bazası çox önəmlidir burada. Belə mən Bir ola bilər ki, yazılarda hansılarsa qaçırmışam sualları. Açıb kameranı rahat formada özümüzü ifadə edə bilərik. Bayaqdan danışıram bununla bağlı. mən birinci qrup olduğum üçün elə bir şey, ədəbiyyat falan oxumağa vaxtım qalmır. Ancaq günüm düstur falanla keçir, düstur əzbərlə keçir deyə ədəbiyyat oxumağa vaxtım olmur. Həm 11-ci sinif, 10-cu sinif falan olsa oxuyaram ki, bir ilim var, amma 11-əm deyə vaxtım yoxdur. Olsa buraxılışdan sonra olar o da. Bir dənə müdaxilə edeyim, sözünüzü kəsirəm. Çox üzr Bəli, buyurun. istəyirəm. Ən əsas mən sizdə ilkin olaraq bax ikinci dəfə də artıq danışır bu xanım. Falan indi gənclər arasında çox vardı. Bunu hamımız bilirik. Bu falan sözü. Bu sözü öz nitqindən çıxart. Çalış bunu çıxart. Bilirsiniz Yəni niyə? Söz bazası gözəl kifayət qədər deyil. Ona görə Bəli, eyni bəli. ifadələri. Əgər gözəl danışmaq istəyirsənsə, özünü ifadə etmək istəyirsən, bəli, falan kimi ifadələrdən işlətmə. Düşün, necə deyim, belə vaxt olaraq biraz eybi yoxdur. Uzun danış, yəni aram-aram danış, amma sözlərini yavaş-yavaş düzəltdikcə özün də görəcəksən ki, məndə bu gün bu dəyişiklik oldu. Bir həftədən sonra çox böyük dəyişiklik görəcəksən özündə. Əlbəttə ki. Yəni həmin xanıma Sanki danışanda, insan danışanda sanki çıxış eləyirmiş kimi danışmaq lazımdır. Mən çıxış edirəm. Bəli, Dostumla danışanda mən çıxış Bəli. edirəm. Belə olanda artıq bu səndə vərdişə çevrilir. Yəni mən bunu hardansa eşidib demirəm. Bunu öz üzərimdə yoxlayaraq, müxtəlif variantları yoxlayaraq deyirəm. Sanki çıxış edirsən, baxırsan ki, dostundur. Yəni istəsən ondan hansı formada, hansı ləhcə ilə danışa bilərsən, amma müəyyən çıxış eləyirmiş kimi danışmaq, düzgün cümlələr qurmaq, daha belə deyim, şarmlı cümlələr qurmaq əslində sizdə bu müəyyən müddətdən sonra vərdişə çevrilir və başlayırsınız artıq istəyir ailə olsun, dost olsun, iş olsun, hansısa konfrans olsun və siz artıq orada çox qəşəng nitq nümayiş elətdirirsiniz. Bunu da ancaq üzərində işləməklə. Bu gözəl danışıq insan öz ailə çərçivəsində olan bir yığıncaq olsun, bir qonaqlıq olsun. Bu danışığı insanın özünə çəkir, diqqət çəkir və hamı istər-istəməz Əlbəttə o ki. gözəl danışığa
asmaq istəyir ki, mən buna qulaq assım. Gözəl danışdı bu qadın. Ən əsas qadınların danışığı bilirsiniz də diqqət çəkir. Mən Çox diqqət nəyəsə görə çəkir. diqqət çəkmək istəyirəm. Yo, Gözəllik əlbəttə ki. xatirəsinə çəkim buna görəmi xeyr. Sadəcə olaraq qadına gözəllik yaraşdığına görə danışığında da bir gözəllik olmalıdır. Mən elə Hətta düşünürəm. bəzən sözünüzə qüvvət, bəzən olur ki, o qədər gözəl xanımdır, baxırsan ki, çox gözəl xanımdır, amma ağzını açır danışmağında C problemləri, K problemləri, ləhcə bir yandan, ıları, A-ları, U-ları demirəm hələ. Baxırsan ki, yəni bu gözəlliyə çox gözəl bir nitq, onu ümumiyyətlə insanlara bütün fokusu öz üzərinə çəkə bilər, amma işləmir öz üzərində, danışığına fikir vermir. Bəlkə də heç özü də fərqində deyil bu problemi yaşadığını, kimsə indiyə qədər deməyib. Amma hər bir halda kiminsə tənqidindən ən çox insanı öz tənqidi formalaşdıra bilər. İnsan özü özünə tənqidi. Buna görə də nitqimizdəki problemləri görmək üçün öz səsimizi oxuyub səsimizə qulaq asırıq. Bəzi adamlar hətta əksəriyyəti öz səsini eşitmək istəmir. Niyə? Çünki bəyənmir. Məsələn, videoda səsi gələndə eşitmək istəmir, səs yazısına qulaq asmaq istəmir, çünki bəyənmir. Mənim kimi. Bunu da ancaq bəyənmir. Bu əslində olur. Bunu tamamilə aradan qaldırmaq üçün nitqinizi formalaşdırandan sonra bu artıq sizin üçün istəyirsiniz səhərdən axşama öz səsinizə qulaq asın, bu sizi narahat eləməyəcək. Amma əgər səsiniz sizi narahat edirsə, deməli nitqinizdə ciddi problemlər var. Bunu aradan qaldırmaq lazımdır. Bunu da ancaq səsinizi yazıb qulaq asın, qulaq asın. Bəzən deyəcəksiniz ki, yox da çox pisdir. Yəni mən bunu düzəldə bilməyəcəm, amma inanın ki, düzəldə biləcəksiniz sonra. Bəli, özgüvən, üzr istəyirəm uşaqların qıraqdan, kənardan səsləri, özgüvəni formalaşdırmaq lazımdır insandakı. Özüm demirəm ki, özgüvənlik yekəxanalıq kimi. Xeyr, özünə güvən. Bəli, onu da mən bayaq Mən bu özümdə bunu danışığı düzəl. Səhv eləmirəmsə Vəsilə xanım idi orada. Çox üzr istəyirəm sizin yəni səsinizə qarışıram mən burada. Amma Yox, biz əslində burada baxın, kimisə yəni təhqir eləmirik, kimisə irad bildirmirik. Biz bu təlimin məqsədi odur ki, özümüzü düzgün ifadə eləməyi öyrənməliyik, danışığımızı düzəltməliyik. Mən özüm də bu prosesdən keçmişəm. Yəni mən Allah vergisi belə danışmıram. Yəni hər kəs öz üzərində işləyir. Hər kəs özünə məsələn mənim indiki danışığımdan bəlkə 5 il sonra danışığım heç eyni olmayacaq, daha da yaxşı təkmilləşəcək. Hətta işləməsəm bəlkə daha da yəni pis hala gələ bilər. Bizim bu təlimdə ümumiyyətlə iştirak eləməyimizdə məqsəd mənim öz bildiklərimi sizinlə bölüşmək və sizin suallarınıza, təkliflərinizə müzakirə edib müəyyən qədər bir-birimizə faydalı olmağa çalışmaqdır. Ona görə rahatlıqla kiminlə problemi var, kiminlə fikri, təklifi, iradı varsa tamamilə açıb görüntünü, səsi açıb özünü rahat formada ifadə edə bilər. Ona görə çəkinməyin. Nə probleminiz varsa məndə və yaxud digər burada iştirak edən insanlar da öz fikirlərini, təcrübələrini bölüşə bilər. Ola bilər ki, mən o problemi yaşamamışam, amma burada iştirak edən digər bir insan o problemi yaşayıb və çox yaxşı, uğurlu formada aradan qaldırıb və o öz təcrübəsini sizinlə bölüşüb sizə də köməklik göstərə bilər. Başqa sualınız var? Hər şey üçün çox sağ olun. Deməz. Öz üzərinizdə işləyəndən sonra mən inanıram ki, sizin də çox gözəl nitqiniz olacaq və özünüzü çox rahat ifadə edə biləcəksiniz. Fəridə xanım, sizə çox sağ olun. Baxın, burada daş yox, onun yerinə qələm qoyun və ya qulaq çövürün. Hə, bu qələmlə bağlı əslində dediyim kimi çənəni rahat istifadə etmək üçün, yaxşı açmaq üçün qələmlə bağlı qələmi qoyuruq bura və gün ərzində müəyyən məşqlər edirik. Bununla bağlı videolar da var. Bu çənə aparatını yaxşı işlədir və ağzımızdan cümlələrin daha səlis formada çıxmağına kömək edir. Mənim bayaq dediyim bu saytları ağzı açıb sadalamaq da bir başqa variantıdır. Bu sırf çənə aparatı işləməyən adamlar üçün də çox faydalıdır. Hətta mən özüm nitqlə bağlı başqa təlimlərə qoşulanda daha peşəkarlardan bununla bağlı təlimlərə qatılıb qulaq asanda onlar da bunu, yəni qələmi qoyub, qələmi və yaxud çubuğu qoyub gün ərzində məşq eləməyi tövsiyə edirlər və deyirlər ki, həqiqətən də effektiv nəticə göstərir. Mən düşünürdüm yəqin ki, jurnalistika ilə bağlı suallar gələcək, çünki təlimimizin düzdür, bu düzgün ifadə etmək bizim istənilən peşə sahəsində çalışmağımızdan asılı olmayaraq bizim üçün düzgün ifadə eləmək olduqca önəmlidir.
Yəni bu bütün peşə sahələrinə aiddir. Amma burada media bacarıqları, informasiya ilə iş başlığı da var idi. Düşünürdüm ki, yəqin ki, jurnalistikaya marağı olanlardan qatılım olacaq və mənə bununla bağlı sual gələcək. Deməli, sual odur ki, gələcəkdə jurnalist olmaq ən böyük xəyalımdır. Harda başlayacağımı bilmirəm və nitqlə bağlı çətinliklərim var. Mənə nə məsləhət görərsiniz? Sizcə ilk addım nə olmalıdır? Ə, indi bilmirəm, siz bunu gələcəkdə deyəndə ümumiyyətlə təhsilini almaq istəyirsiniz, yoxsa başqa ixtisası bitirmisiniz, amma jurnalist olaraq fəaliyyət göstərmək istəyirsiniz? Bir də bunu aydınlıq gətirərdiniz, mən daha aydın sizə cavab verərdim. Bu problemləri aradan qaldırmaq üçün daim praktikalar etməliyik. Bəli, daim mütəmadi olaraq məşq eləməsiniz, mütəmadi olaraq ta ki nitqinizi düzəldənə qədər. Hətta mən deyirəm, özümdən nümunə gətirdim ki, mən özüm gün ərzində xəbər oxumayanda, çox danışmayanda, indi olur da bəzi passiv günlərimizdə. Görürəm ki, xəbər oxuyanda ağzımdan sözlər çıxmır. Başlayıram ağzımı çənə aparatını məşq elətdirməyə və qaydasına düşür. Əgər siz də nitqinizi düzəldirsinizsə, müəyyən müddət ərzində daimi mütəmadi olaraq bu məşqləri eləməlisiniz ki, artıq sizin ağız aparatınız düzgün formada çalışsın. Hə, ixtisasınız başqadır, hal-hazırda ikinci kursam. Yəni bu problem deyil. Televiziya sahəsində, media sahəsində fərqli ixtisaslardan çalışan kifayət qədər insan var. Düzdür, mənim öz ixtisasım elə Bakı Dövlət Jurnalistikadır. Mən özüm əvvəldən jurnalist olmaq istəyirdim. Ona görə elə düşündüm ki, bunun təhsilini də almalıyam. Amma bu o demək deyil ki, əgər sənin ixtisasın nə bilim filologiyadır, tarixdir, riyaziyyat müəllimliyidir, jurnalist kimi fəaliyyət göstərə bilmərsən, xeyr, elə deyil. Başqa sahələrdə mənim iş yoldaşlarım var, heç ümumiyyətlə jurnalistika ilə əlaqəsi olmayanlar da çalışır. Əsas maraqdır, əsas istəkdir və istəyin üçün hansı addımlar atmağın önəmlidir. Məsələn, mən televiziyaya necə gəlmişəm, onu deyə bilərəm sizə. Mən əvvəl İndi hazırda ictimai televiziyada xəbərlərdə çalışıram. Ondan əvvəl də ARB televiziyasında xəbərlərdə çalışmışam. Hər iki televiziya ümumiyyətlə mənim sadəcə olaraq mən televiziyada çalışmışam, media fəaliyyətində, yəni daha əvvəl qəzetdə, saytda, başqa bir yerdə çalışmamışam. Ümumiyyətlə jurnalist fəaliyyətinə televiziyadan başlamışam. Bununla bağlı könüllülük proqramları var. Xüsusən burada mənim yəni televiziyaya gəlməyimə vasitə olan Medianın İnkişaf Agentliyinin könüllü proqramı var, media könüllüləri. Siz onlar ildə səhv eləmirəmsə 2 dəfə könüllülük proqramı elan edir, media könüllülüyü. Deməli sonra müraciət edib CV göndərirsiniz. Təbii ki, siz tələbəsiz, CV-nizdə xüsusi olaraq nəyisə vurğulamağa ehtiyac yoxdur. Sadəcə maraq dairənizi, hobbilərinizi, əlavə bacarıqlarınızı qeyd edirsiniz və göndərirsiniz. Daha sonra onlar sizi müsahibəyə çağırırlar. Əgər sizin jurnalistikaya həvəsiniz varsa və çox istəyirsinizsə, mən əminəm ki, sizin buna potensialınız da var. Çünki jurnalistikaya hər adam cəsarət eləmir, hər adam istəmir, hər adam maraq dairəsində olmur, bir qədər fərqli sahə olduğuna görə. Əgər siz bunu çox istəyirsinizsə, mən inanıram ki, sizin buna potensialınız var, özünüzdə bunu görürsüz deyə istəyirsiniz. Hə, də, ki, bir. Yox, məncə elə ikinci kursda oxuyursunuzsa, bunu davam elətdirib paralel olaraq jurnalistika ilə də məşğul ola bilərsiniz. Dediyim kimi, əgər tələbəsinizsə, mən özüm də televiziyada fəaliyyətə başlayanda tələbə idim. 3-cü kurs tələbəsiydim. İlk dəfə yarımştat olaraq işə başladım. Həm universitet, həm televiziyanı paralel olaraq aparırdım. Necə oldu? Könüllü proqramla, Medianın İnkişaf Agentliyinin könüllü proqramına qoşuldum və mən onu araşdırmışdım və bilirdim ki, deməli onlar jurnalistika ilə bağlı müəyyən müddət təlimlər keçir. Daha sonra keçdikləri təlimləri təcrübəyə daşımaq üçün müxtəlif televiziyalara yönləndirirlər. 1 aylıq, 15 günlük. Düşünürüm ki, əgər mən bu təlimə qatıla bilsəm və media könüllüsü olsam və onların vasitəsilə televiziyaya daxil ola bilsəm, mən özümü orada sübut edəcəm və mən orada qalacam. 15 günlük göndərəcəklər mən, amma mən orada qalacam. Yəni mən özümü orada sübut eləyəcəm və düşünəcəklər ki, mənim kimi jurnalistə onların ehtiyacı var. İndi bəlkə tələbə ağlı ilə bir qədər cəsarətli düşünürdüm, amma həqiqətən də elə oldu və mən 1 aylıq Medianın İnkişaf Agentliyinə özüm bildirdim ki, məni ARB televiziyasına təcrübəçi kimi göndərsinlər. Və getdim orada xəbərlərdə 1 ay təcrübəçi kimi qaldım. Artıq onlar məni 1 ay müddətində tanıdılar və daha sonra xahiş elədim ki, mən bir müddət də əlavə qala bilərəm. Artıq 2-3 ay təcrübəçi kimi oldum və heç mən yox, özləri mənə yaxınlaşıb və mənim orada çalışmağımı təklif elədilər. Düşündülər ki, mənə özləri öyrədiblər məni.
Hər kəs istəyər ki, özlərinin yetişdirdiyi insan özlərində fəaliyyət göstərsə daha faydalı olar. Bir var 3 ay bu adamı öyrədib başqa televiziyaya hazır kadr kimi getsin. Bir də var bu adama əmək qoyulub, müəyyən məlumatlar öyrədilib, yetişdirilib və özü üçün faydalı işlər görsün. Elə dediyim kimi mən məqsəd qoymuşdum ki, könüllü kimi ora daxil olacağam və məni onlar televiziyaya göndərəcəklər və mən orada özümü sübut eləyəcəm. İnanın ki, bu dediklərimin hər birini elədim və orada bir aylıq müddətdən özüm öz təşəbbüsümlə onu artırdım, xahiş elədim və görürlər ki, mən ora gedirəm, sujet işləməyə maraqlıyam, mövzularla maraqlanıram. Müxbirlərlə çəkilişə gedirəm, gəlirəm, onların işlədiyi mövzusunu özüm üçün yazıram, stand-up eləməyə meylliyəm və özümü sübut eləməyə çalışdım. Daha sonra onlar özləri mənə təklif elədilər və belə ARP televiziyasından başlayan yolum indi də ictimai televiziya ilə davam edir. Ümumiyyətlə jurnalistikada olduğum üçün xoşbəxtəm. Ümumiyyətlə bu televiziyanı sevirəm. Düzdür, çətindir. Onu deyim ki, sizin üçün kənardan çox belə cəzbedici görünə bilər, amma televiziyanın nə konkret iş saatı var, yoxdur. Yəni belə 9-6 rejimini nəzərdə tutmayın. Burada ola bilər ki, siz gecə də çəkilişə çağırıla bilərsiniz. Yəni bir qədər çətin, ağır, məsuliyyətli işdir. Əsas odur ki, bu sahədə qalmaq və uğurlu olmaq üçün istəyəsiz. Başqa suallar var? Hər şeyin açarı özgüvəndir. Aliyə xanım yazıb. Bəli, özgüvəndə özgüvənimizi də özümüz formalaşdıra bilərik, ancaq öz üzərimizdə çalışaraq. Yoxsa belə inanın ki, mənasız formada arxası dolu olmayan özgüvən müəyyən bir müddətdən sonra çox pis yerdə qırılır və sizdə özgüvənsizliyi yaradır. Ondan sonra özünüzə gəlməyiniz, toparlanmağınız çətin olur. Ona görə də özgüvəninizi formalaşdırmaq üçün uğurlu, sağlam özgüvəni formalaşdırmaq lazımdır. Salam, axşamınız xeyir olsun. Axşamınız xeyir. Xoş gördük sizi. Burada olan Xoş hər gördük. bir üçün də salamlayıram. Nəhayət Görüntünüzü açın da zəhmət olmasa. başda üzrlü hesab edin. Uzanmışam, ona görə bağlamışam. Çox üzr istəyirəm. Buyurun, Bayaqdan buyurun. kamera. Bilirsiniz, məni yenə haqsızlıq etdilər. Çat bölməsini bağlayıblar. 3 dəfə qoşuluram təlimlərə. Axı açıqdır. Onu mən yaza bilmirəm. Bayaqdan sizə salam yazmaq istəyirəm. Təşkilatçılardan burada kimsə varsa köməklik eləyə bilər xanıma. Amma belə səsi açıb normal formada deyə bilərsiniz. Rahat olun. Mən də Chat çata bölməsi açıqdır Lamiyə xanım. Chat bölməsi açıqdır və Aha. Yəqin səsi də sizdə aça bilir. Xanımın yəqin telefonunda problem var. Sadəcə olaraq xanım düşünür ki, biz tərəfdən olur problem. Amma yəni chatda hər kəs yaza bilirsə, demək ki, siz də yaza bilirsiniz. Yəni biz tərəfdən heç bir problem yoxdur. Aha. Onu da demək xanımın telefonu ilə bağlı problemdir. Belə səs açan rahat formada danışın, narahat olmayın. Mən sizi dinləyirəm. 3 dəfə mən qoşuldum, 2 dəfə psixoloq, 1 dəfə Olur, Samirə. texniki problemlər də olur. Buyurun. Mən də uşaqlıq arzumdur. Arzum olub daha doğrusu. Mən çünki artıq 25 ildir məktəbi bitirmişəm, orta məktəbi. Təəssüflər olsun ki, heç bir ali təhsil ala bilmədim. Hər dəfə son zəng, məsələn, tələbə günü olanda oturub ağlayıram üçün. Ancaq yəni təəssüflənməyə dəyməz. Əlbəttə, sağlıq olsun. Siz də özünüzü başqa sahələrdə sınaya bilərsiniz. Yəni tək uğurlu olmaq üçün düzdür. Ali təhsil çox böyük bir rol oynayır. Ümumiyyətlə ali təhsil olmaq üstünlükdür, amma bu demək deyil ki, ali təhsilli yoxdursa mən heç nə edə bilmərəm, mən həyatda özümə yer tapa bilmərəm. Belə bir şey yoxdur. Ali təhsilli olmayıb çox uğurlu olan insanlar var ətrafımızda, görürük. Öz üzərində çalışaraq, öz hədəflərinə nail olmaq üçün əlindən gələni edən insanlar var. Yəni düşünməyin ki, mənim ali təhsilim yoxdursa mən heç nə edə bilmərəm. Bu fikirləri birinci ağlınızdan silin və özünüz üçün hədəflər qoyun, öz potensialınızı, çünki ən yaxşı özünüz bilirsiniz və siz nəyə nail ola bilərsiniz, hansı məqsədi qoysanız buna çata bilərsiniz. Bunun üzərində düşünsəz, məncə ali təhsil problemi bu qədər sizi narahat eləməz. Sözünüzə qüvvət bilirsiniz, həmişə dil ədəbiyyat müəllimimiz mənə 5 qiyməti niyə görə verirdi? Lamiyə xanım, əlimə həvən dəstəni alıb güzgü qarşısında aparıcıların oyununu elə bir ki, onları təqlid eləyirdim də. Onlar kimi olmaq istəyirdim.
Elə bil ki, beynimə o saat şeirləri, 2 səhifəlik şeiri əzbərləyirdim. Fikrimdə o aparıcılıq həvəsi olduğum üçün də hal-hazırda mən Quran dərslərinə məşğulam. Həm öyrənirəm, həm öyrədirəm. Dediyim Məsələn, kimi görürsüz, ali təhsiliniz bu qədər yəni, problem halına gətirməyin. Sizin də başqalarının bilmədiyi, amma sizin bildiyiniz sahə var, görürsüz, məşğul olursunuz. Bunu daha yaxşı formada davam etdirə bilərsiniz. Əgər nitqiniz də yaxşıdırsa, məncə keçmişdə olan problemlərə deyil də qarşıdakı hədəflərə fokuslanmaq lazımdır. baxın, qarşımda bədii kitablar kitabxanadan almışam. Sizin sözünüzə qüvvət. Yəni ki, kitab oxumaq insanın nitq qabiliyyətini gücləndirir, danışıq tərzini formalaşdırır, söz ehtiyatlarını çoxaldır, insanlarla ünsiyyət qurmaq, yəni ki, ünsiyyətə tez alışır da, yəni utancaqlıq olmur onlarda. Mən deyərəm ki, kitablara borcluyam. Həm də onu da qeyd edim ki, Allah rəhmət eləsin. Bizim müəlliməmiz, rus dili müəlliməmiz Moskvadan özü üçün tələbə olanda rus dili şəkillərlə nağılda, bağçada bizə deyirdi. 5 yaşından yadımda qalıb, nağıl danışırdı. Ondan mən bədii kitablara Əgər kitablar çox oxuyursunuzsa, nitqinizin üzərində işləyirsinizsə, yəni ali təhsil probleminə ilişməyin və çalışın nitqinizlə bağlı nəsə işlər görə bilərsiniz və kitablar da oxuyursunuzsa, videolar çəkə bilərsiniz, insanlara müəyyən tövsiyələr verə bilərsiniz. Baxın, Quran dərsləri də keçirsiniz, elə bununla bağlı da videolar çəkə bilərsiniz. O dediyiniz aparıcı jurnalist olmaq xəyalını bu formada da məncə davam elətdirə bilərsiniz. Yəni müsbət tərəfdən baxın, bunun üzərində işləsəz məncə uğurlu olar. Başqa sualınız var? sual vermək istərdim ki, orta təhsilliləri, yəni işə götürürlər bu barədə, yəni həvəsim var da, hələ də gec deyil də. Bilmək istərdim bu barədə, yəni iş deyəndə ki, yəni öyrədilir təcrübə olaraq da, yəni Əlbəttə ki, hələ nə yaşınız var ki, təbii ki, yoxlaya bilərsiniz. Cəhd eləyə bilərsiniz. Əsas istəkdir. Yəni sırf ekran önündə olmasa da başqa televiziya sadəcə ekran önünə çıxıb danışmaqdan ibarət deyil ki, yəni müxtəlif sahələri var. Ancaq ekran önündə olmaq istəyirsiniz. radioda görünməmək istəyərdim. Efirdə, yəni belə icazə verməzlər. Yəni bu dediyim kimi, indi texnologiya dövrü o qədər artıq əlçatan və rahatdır ki, siz bunu axtarış edib, YouTube üzərindən, ChatGPT ilə məsləhətləşib, bu istiqamətdə kömək ala bilərsiniz və maraq dairənizə uyğun təlimlərə, hətta mən radio ilə bağlı radio aparıcısı olmaq üçün nə qədər ödənişsiz təlimlər var, indi müəyyən ödənişli olanlar da var. Siz, yəni, mən ali təhsil almamışam və bundan sonra heç nə edə bilmərəm fikrindən çıxın tamamilə. Və düşünün ki, bundan sonra mən radio aparıcısı ola bilərəm, nitqimlə bağlı nəsə işlər görə bilərəm və başlayın maraq dairənizə uyğun təlimləri, konfranslara maraqlanın və qoşulun. Əminəm ki, müəyyən müddətdən sonra bu sizin özünüzə müsbət geri dönüş edəcək. Lamiyə xanım, onu da qeyd edim ki, sentyabr ayında gəldim, yeri gəlmişkən çalışdığınız televiziya. Oradakı məni oğlan elə bir təhqir etmiş kimi oldu. Mənə deyir ki, keç küçədə zibil qabının yanında kağız var, verək, götür kağızı at ora, sən deyir cavabın gələcək. Ələ saldı məni. Elə incidim ki. Mən bunu bilmirəm, əgər problem varsa siz şikayət edə bilərsiniz. Nə deyim? Şikayət etməkdən də onlar beziblər ki, dəqiqə başı şikayət olmaz. Ona Yəqin görə nəsə qarşılıq olub, yəqin nəsə bilmirəm, valla nə deyim. Bilirsiniz, o insanlar Siz insanların fikirlərinə qapılıb özgüvənizi həmin adamın biraz empatiya ilə düşünək. Bəlkə o adam da hissli olub, nəsə bilmədən qəzəblənib. Onu deyirəm, yəni insanların bir fikrə qapılıb özünüzü motivasiyadan salmayın. Bəlkə gəlib sizin arxanızca, siz orada olmamışsınız. Biraz o tərəfdən də yanaşaq. Yəni özünüzü elə düşündürməyin, qara fikirli düşündürməyin, qəlbinizi qara eləməyin. Təkcə o dediyiniz oğlan deyil, ümumiyyətlə ola bilər ki,
bizim başqa qarşılaşdığımız insanlardan o qədər neqativ fikirlər, neqativ reaksiyaları görə bilərik. Bu o demək deyil ki, bizi mənfiyə kökləsin və motivasiyadan salsın. Bu işdir, bu iş sahəsidir. Burada mənfi də var, müsbət də var, çətinlik də var, kobud reaksiya da var. Əsas odur həmin reaksiyaları şüuraltımıza nə qədər daxil olmağına icazə verməkdir. Siz də yəni bir nəfərin təsirinə düşüb özünüzü belə deyim, motivasiyadan salmayın. Çox mənə aqressiv hisslər, yəni bəxs etdi də, neqativliyini elə bir Yox, dediyim düşürdü. kimi çalışın buna bunun üzərində qalmayın. Başqa sualı olan var? Başqa 52 nəfər var hazırda. Sualı olanlar Bugün bir açıq rahatlıqla. bir söz olsun. Fərqə xanım, sonda onu ki, ilk dəfə baxmayaraq ki, ilk dəfədir sizi görürəm. e, Ancaq xoş təsir bağışladı. Mən hər adamı, məsələn, onu da vurğulayım ki, təliminə qoşulmuram. Sevdiyim Sağ olun, xanımdır. təşəkkür edirəm xoş sözləriniz üçün. Minnətdaram. Ümid edirəm ki, bundan sonra sizin üçün həyat həmişə yaxşı insanları qarşınıza çıxarar və tez bir zamanda hədəflərinizə, arzularınıza çatarsınız və bunun üçün üzərinizdə işləyib hədəflərinizə nə qədər fokuslansaz o qədər yaxşı nəticə görərsiniz. Təşəkkür edirəm. Kimsə sual vermək istəyirdi. Fərqanə xanım, Bəli, siz səhvlə. bəli, mənəm. Buyurun, buyurun. Axşamınız Axşamınız xeyir. xeyir. Salamlayıram sizi və bütün dinləyiciləri, iştirakçıları Buyurun. və öncədən təşəkkür və minnətdarlığımı bildirirəm. Belə intellektual səviyyədə tədbir hazırlamısınız. Minnətdaram, davamlı olsun inşallah. Mən bilmək istəyərdim ki, siz jurnalistlik arzusu sizdə necə yaranıb? Birinci sualım. Və ikinci sualım, ilk çıxışınız haqqında xatırlayırsınızmı və necə xatırlayırsınız? Təşəkkür edirəm diqqətinizə görə. Xatırlayıram. Və onun üzərində çox çalışmışdım. Belə deyim də, mənim jurnalistikaya gəlmək hekayəm çox uzun-uzadı danışmayacağam. Təbii ki, bilirəm artıq gün sonunda insanlar da yorğundur. Mənim nənəmin arzusu olub əslində jurnalist olmaq. Yəni mənim ağlıma heç jurnalistin nə demək olduğunu bilmədiyim vaxtda belə nənəmin arzusuydu. Özü jurnalist olmaq istəyib, amma bu vaxtın insanları həm maddiyyat baxımından, həm uşaq sayı çoxluğundan ali təhsil ala bilməyib və onun həmişə ürəyində yəni belə bir arzusu qalıb ki, mən jurnalist olmasam da nəvələrimdən hansısa jurnalist olacaq və mənim arzumu reallaşdıracaq və mən də uşaqlıqdan elə bayaq da qeyd elədim. Özüm sosial biri olmuşam, danışqan, çox rahatlıqla özünü ifadə edən, fikirlərini bildirən belə bir uşaq olmuşam. Ona görə də nənəm düşünürdü ki, məndən yaxşı jurnalist olar. O həmişə deyirdi ki, Lamiyə jurnalist olacaq, Lamiyə oxuyub jurnalistika təhsili alacaq və həmişə mənim belə deyim də mənə onu aşılayırdı bu fikirləri və heç mən o qədər balacaydım, hətta bilmirdim heç jurnalist olmaq nə deməkdir, jurnalistika nədir, mən bu sahədə necə çalışa bilərəm. Amma bu fikirlər artıq mənim şüuraltıma təsir etmişdi və mən artıq özümü başqa sahədə təsəvvür edə bilmirdim və düşünürdüm ki, mən ancaq jurnalist ola bilərəm. Artıq özümü dərk eləyəndən sonra, özüm üçün artıq müəyyən hədəflər qoyandan sonra ali təhsil yolunda dedim ki, mən elə jurnalist olacağam. Çünki mən artıq uşaqlıqdan bu sahə ilə eşidib böyümüşəm və mən başqa sahəni düşünürəm ki, istəmirəm. Və başladım bunu hazırlaşmağa. Elə ona görə də həm də təhsil almışam. Sonradan bu istəyim olub yönəlmişəm. Yox, elə ona görə də təhsil almışam. Daha sonra hətta universitet vaxtı soyub başqa sahəyə yönələn insanlar da var. Yəni bizim qrup yoldaşlarımız da var idi, özünü bu sahədə tapmayıb, başqa sahəyə yönələn kifayət qədər insan var, yəni bu təbii olaraq yoxlayır və görür ki, yox, bu sahə onluq deyil. Amma mən oxudum və daha sonra düşündüm ki, mən bunu oxumuşam və elə bunu davam elətdirəcəm. Hətta dediyim kimi, bayaqlarda qeyd elədim, universitet vaxtından 3-cü kursdan artıq işləməyə başlayırdım. Belə, yəni mənim jurnalistikaya gəlmə hekayəm bundan ibarətdir. Və ilk efir deyəndə, yəqin ki, burada mən canlını deyim sizə, ilk canlı bağlantı. Onda xəbərlərə ilk canlı bağlantı həftə sonu idi və mənə bir mövzu vermişlər ki, bununla bağlı canlı bağlantıya qoşularsan. İlk canlı mıydı? Heç bilirsiniz necə canlı bağlantı da elədir ki, sən səhv də danışsan, düz də danışsan, donub qalsan da birbaşa efirə gedir. Yəni sənin orada səhv eləmək ehtimalın, yəni yox da sən dayanıb, kəsib, düzəldib heç bir ehtimalın yoxdur. Birbaşa burada necə ki danışıram, sizə məlumatlar gəlir, elə də eyni zamanda sənin danışdıqların tamaşaçılara gedir və orada heç bir kəsib müdaxilə eləmək olmur.
Və mən də yay mövsümündə səhv eləmirəmsə, dəniz mövsümü ilə bağlı canlı bağlantıya çıxmışdım. Düzdür, danışdım, öhdəsindən gəldim, amma çox həyəcanlanmışdım. Çünki o məsuliyyət, bayaq da dediyim kimi, həyəcan, məsuliyyətdən doğan bir hissdir. Çox həyəcanlanmışdım. Düz özümü vəziyyətdən çıxartdım, amma hazırlaşdığım kimi canlıya çıxdımmı? Yox, əlbəttə ki, o həyəcan məni danışmağa qoymurdu, fikirlərimi dağıdırdı, cümlələrimi uzatdı, amma və mən gəlib artıq o canlıya baxdım, canlıdan sonra gəldim baxdım ki, mən burada bu səhvləri eləmişəm. Sonra növbəti canlıda həyəcanlanmadım, amma yenə həyəcanlandım. Və artıq mən öz üzərimdə bu həyəcanla bağlı işləyə-işləyə mənim üçün canlıya qoşulmaq, yəni dediyim kimi, əgər çox ciddi, önəmli, ilk dəfə çıxış elədiyim bir şey deyilsə, artıq çox adi bir haldır. Məni artıq gecə yatdığım yerdən durğuzub hansısa bir hadisəyə göndərsələr, yenə rahat formada canlı bağlantıya qoşula bilirəm. Çünki artıq bunu mütəmadi olaraq elədikdə və səhvlərə baxıb etdikdə müəyyən düzəlişləri eləmək olur. Yəni mən gəlib hər dəfə indinin özündə belə canlı bağlantıdan sonra gəlirəm, baxıram, canlıya qulaq asıram, hansı sözü necə demişəm, orada ı-nı neçə dəfə işlətmişəm. Bunların üzərində işlər görərək müəyyən müddətdən sonra həyəcanı idarə etmək olur. I-lara, a-lara, u-lara azaltmaq olur və daha qısa cümlələrlə, daha konkret formada özünü ifadə edib uzatmadan danışmaq olur. Dediyim kimi, ancaq baxıb öz üzərində işləyərək. Amma ilk dəfə çox həyəcanlanmışdım, hələ də yadımdadır. Yəni o həyəcanı hətta indi belə düşündükcə hiss edirəm o dərəcədə. Və bir də nənəniz indi yəni yəqin ki, sizi alqışlayır, baxır yəqin sizə. Təəssüf ki, nənəm həyatda deyil, mənim jurnalistika təhsil almağımı görmədi. Amma ümid edirəm ki, hiss edir. Harda yaşayırdı nənəniz? Salyanda. Aha, aydındır. Məkanı cənnət olsun, ruhu şad Sağ olun. olsun. Bəli, sizin danışığınızdan mən hiss elədim Salyan rayonu. Düzdür. Nənəm Ləhcə hiss orada. olunmur, sadəcə hiss elədim o baxımdan harda Hə, yaşadığınızı. bir də məsələn o dilin şirinliyi, bölgələrin ləhcə olmasa da dilin şirinliyi məsələsi var və o qan çəkmək, hiss eləmək belə adamlarda da olur. Bəzi Məsələn, sözlər var ki, məsəl üçün bayaq dediniz, əməlli, yəni bu Salyan zonası, hə, Neftçala olar. rayonu, Şirvan zonası işlədir. Bəli, bəzi sözlər var, düzdür, ümumi işləkdir, amma Mhm. sırf yəni bu Bəli, ümumi işləyə ola zonalar, bilər. O bəli. rahatlıqdan qurulan cümlələr olur. Hətta bəzən olur ki, danışanda heç olduğun ərazi ilə əlaqəsi yoxdur. Hansısa dostdan belə dilimizə Aha. keçən ifadələr olur. O rahat olan mühitdə əlbəttə ki, olur. Bəli, indi mən onu demək istəyirəm ki, sizin nənənizin ruhu şaddır, nur içində uyusun, məkanı Çox sağ olun, cənnət təşəkkür olsun. edirəm. Mən sizə təşəkkür edirəm ki, belə səviyyəli tədbir, intellektual sivil səviyyədə hazırlamısınız və hamının diqqətini cəlb eləyə bildiniz və Təşəkkür uğurlarınız edirəm. kimi, Əlavə nə kimi sualınız olsun. varsa cavablandırmağa hazıram. Buyurun, istədiyiniz sualı verə bilərsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Siz Uğurlarınız bol özünüz bəs olsun. hansı sahədə çalışırsınız? Mən Jurnalistika ilə bağlı. Mən dosentam və filologiya üzrə fəlsəfə doktoru, ingilis ədəbiyyatı, Azərbaycan ədəbiyyatı Nə gözəl. mütəxəssisiyəm, ingilis-alman dili müəlliməsiyəm, belə. Gözəl gününüz olsun, biz yerliyik. Lap yaxşı. Şad oldum. Mən də şad oldum. İnanıram ki, yəni siz bundan da yüksək səviyyədə özünüzü inkişaf elətdirə biləcəksiniz. Sizdə və İnşallah. bu enerjini də hiss eləyirəm və istedadlı xanımsınız və zəhmətkeş xanımsınız. Əsas Çox sağ bunlardır. olun. Təşəkkür edirəm xoş Buyurun. sözləriniz üçün. Sağ olun, buyurun, uğurlar. Başqa sualı olanlar var? Yəni yaza bilməyənlər və yaxud yazıb gözündən yayınanlar da ola bilər. Buyurun, rahatlıqla birazdan yekunlaşdırırıq. 15 dəqiqə artıq təlimizi yekunlaşdırırıq. Əlavə nə suallar varsa mən tez hamısına cavab verməyə hazıram. Bəli. Hazırda bağlantıda 44 nəfər var. Kim nə yazıbsa görməmişəmsə, çünki mən danışa-danışa həm də suallar oxumağa çalışırdım. Ola bilər ki, gözündən yayınsın. Danışanda kəkələmə. Bunu yəni hansı mənada deyirsiniz? Yəni necə yəni bu problemdir? Ümumiyyətlə insanlarla danışanda kəkələmə probleminiz var, yəni nitqinizdə uşaqlıqdan belə bir problem var, yoxsa həyəcanla başqalarının yanında danışan da olur? Çünki çıxış eləyəndə həyəcandan o bayaq xanımın biri qeyd eləmişdi, səs titrəməsi. Əslində orada kəkələmə də olur.
Axı həyəcandan bir xeyli danışdıq. Yəni orada dediyim kimi, həyəcandan insanın səsi də titrəyə bilər, ümumiyyətlə kəkələyə də bilər, sözləri unuda da bilər. Hətta adam var ki, nə danışacağını unudur və sadəcə olaraq durur baxır. Yəni bu cür problemlər olur, amma mən bayaq da qeyd etdiyim kimi, həyəcanı düzgün idarə etmək lazımdır, özümüzün üzərində məşq eləmək lazımdır. Aha, həyəcan, bildim elə daha çox səhnə qarşısında, aha, həyəcandan yaranan problemdir. Mən elə təlimin əvvəlində dedim, həyəcan hər kəsdə olur. Sadəcə həyəcanımızı düzgün idarə etməyi bacarmalıyıq. Bunun üçün ancaq öz üzərimizdə məşq eləməliyik. Evdə özümüzlə danışıb, sanki səhnədə çıxış eləyirmiş kimi, insanlarla ünsiyyətdəymiş kimi, hansısa bir tədbiri, təlimi aparırmış kimi danışmalıyıq və artıq bu səhnə nitqini özümüz üçün vərdiş halına çevirdikdə və bu cür həyəcan, kəkələmə problemləri də aradan qalxır. Bayaq elə bir xanım da qoşulmuşdu, deyirdi ki, bədii ədəbiyyat söz bazasını artırmaq bu cür problemləri aradan qaldırır. Bəli, çox düz qeyd elədi. Söz bazası artanda bu cür problemlər də, yəni kəkələmə bilirsiniz nədən yaranır həm də sonrakı cümləni fikirləşmək üçün başlayırsan nəsə söz axtarmağa, cümlə qurmağa. Amma söz bazan artıq kifayət qədər olanda sən artıq cümlənin ardınca gəlməyə başlayır. Kəkələmirsən, u, o belə sözlərdən istifadə eləmirsən və cümlələri axarlı formada qura bilirsən. Amma burada həyəcanla bağlı da ciddi problemlər olur. Kəkələmə, o həyəcandan adam özünü itirir. Başlayırsan eyni sözü bir neçə dəfə təkrarlamağa. Yəni bu ancaq həyəcanla bağlıdır və həyəcanı da aradan qaldırmaq üçün həyəcanı düzgün idarə etmək lazımdır və özünüzə inamı formalaşdırmaq lazımdır. O da ancaq öz üzərinizdə çalışaraq. Elə təlim boyunca da biz bunun müxtəlif yollarını danışdıq, müzakirə elədik, sual-cavabla da olsun, mənim öz fikirlərim də olsun. Hətta öz təcrübəmi də sizə misal gətirdim ki, mən özüm belə ilk canlı bağlantıya qoşulanda o qədər həyəcanlanmışdım ki, nə danışacağımı belə artıq unudurdum, çox uzatdım cümlələri. Amma bu dəfələrlə artıq vərdiş halına gələndə bu kimi primitiv problemlər aradan qalxır. Başqa sualınız? Bir də Və o fikir nitqlə... bildirmək istəyərdim Lamiyə Buyurun, xanım. buyurun. Ümumiyyətlə tək bədii ədəbiyyat kömək eləmir. Toplu qarşısında olmaq, çıxışlar Bəli, eləmək, bəli. yəni Vərdiş, sosiallaşma ancaq buna. vərdiş. Bəli, bəli. Yəni tək bədii ədəbiyyat deyil. Yox, o sadəcə olaraq bilirsiniz bizə necə kömək edir bədii ədəbiyyat. Bizim söz bazamızı formalaşdırır, artırır və Artırır, artıq bəli. İnsan qarşısında danışanda sən söz axtarmırsan, söz seçmirsən ki, burada bu cümlədə bu hansı sözü işlədə bilərəm. Artıq alternativlərin çox olur və sən vaxt itirmədən cümlələri qura bilirsən. Amma təbii ki, insan içində həyəcansız danışmaq üçün təcrübə, mütəmadi olaraq iş eləmək lazımdır. Bununla bağlı istər dost mühitində olsun, ailə mühitində olsun, məktəbdə, universitetdə, müəllim qarşısında artıq mütəmadi olaraq özünə inamlı formada çıxış eləyəndən sonra bu problemlər yavaş-yavaş, ilk dəfədən yox əlbəttə ki, yavaş-yavaş aradan qalxır. Bəli, həm nəzəri olmalıdır, həm praktik olmalıdır. Bəli, bəli. Vərdiş artıq müəyyən müddətdən sonra insanda belə kobud səslənsə də vecsizlik yaradır. Artıq o qədər ciddiyə almırsan. Ona görə də vərdiş bu həyəcanın aradan qalxması üçün çox böyük rol oynayır. Bayaq xanımın biri səhv eləmirəmsə deyirdi, 11-ci sinifdə oxuyan ki, bəs müəllimin yanında dərs danışa bilmirəm, evdə bacıma da danışsam, müəllimin yanında özümü itirirəm. Orada dediyim kimi, orada özünə inanıb psixoloji baxımdan əgər öyrənmisənsə dərsi, özünü hazırlayırsan ki, mən bunu bilirəm və mən bunun öhdəsindən gələcəm. Və özünü artıq daxildən sakitləşdirdiyin üçün fokusunu artıq ona yönəltmirsən ki, mən həyəcanlıyam, mən danışa bilməyəcəm, mən hər dəfə belə oluram. Bütün bu fikirləri ağıldan çıxarandan sonra öyrəndiyiniz, hazırlandığınız bütün məlumatları rahat formada qarşınızdakı insanlara çatdıra bilirsiniz. Bir dəfə yoxlayın, alınmayacaq, 2 dəfə yoxlayın, 3 dəfə yoxlayın, amma bir müddətdən sonra görəcəksiniz ki, artıq bu əvvəl həyəcanlanıb qorxduğunuz şeylər çox bəsit, primitiv şeylər olacaq. Başqa sualınız? Ki, mənlə maraqlıdır, həm düzgün ifadə eləməklə bağlı, həm media ilə bağlı, jurnalistika ilə bağlı, televiziya ilə bağlı nə sual maraqlıdırsa, mən cavablandırmağa hazıram. Hələ ki, vaxtımız var.
Yəni cavablandırmadığım suallar da varsa üzrlü sayın. Çünki həm danışıb, həm sualları oxumağa çalışırdım. Yəni ola bilər ki, gözündən yaysın. Çünki burada mesaj bölməsində kifayət qədər sual var idi. Ümid edirəm ki, həqiqətən də maraqlı oldu və sizə müəyyən qədər faydam dəydi. Suallarınıza cavab tapmaqda köməklik göstərmiş oldum. Ha, yəni başa düşdüm ki, kiminsə sualı yoxdur. Dediyim kimi, əsas düzgün, özümüzü düzgün ifadə eləməyi bacarmalıyıq. Baxın, indi burada yaşca məndən çox böyük olan insanlar da var. Çalışın ki, həm öz üzərinizdə işləyin, həm də ki, ailədə dediyim kimi, bu düzgün ifadə etməklə bağlı əsas problem ailədən gəlir. Ailədə uşaqlara danışmaq hüququ verilmir, onların fikirləri önəmsənmir və belə olan halda artıq uşaqlarda müəyyən biz onu əslində ciddiyə almırıq ki, uşaqdır, onun heç bəlkə yadına düşməz, amma bu uşaqlarda psixoloji olaraq şüur altına kifayət qədər yeriyən bir məsələdir. Və belə olanda artıq uşaq böyüdükcə, məktəb mühitinə düşəndə, bağçada, məktəbdə, universitetdə, iş mühitində əgər ona kömək eləyən biri olmasa, bu kompleks ondan ömür boyu davam eləyəcək və özünü ifadə eləməklə bağlı problemləri olacaq. Çalışın birinci övladlarımıza, uşaqlara özünü ifadə etmək hüququ tanıyaq ki, onlar rahat formada birinci ailədən başlayır. Özlərini ifadə eləyəcəyi təqdirdə artıq onlarda o kompleks, o utanma hissi, o sıxılma hissi aradan qalxacaq və digər yerlərdə də çox rahat formada özlərini ifadə eləyə biləcəklər. Ona görə dediyim kimi birinci əsas məsələ ailədir, amma əgər ailədə belə bir problemlər yaşamısınızsa düşünməyin ki, mən bunu heç vaxt düzəldə bilməyəcəm. Belə bir şey yoxdur. Hamımızda olub belə problemlər, amma şükür öhdəsindən gəlməyi bacarmışıq. Çalışın, əgər problem olubsa, problemlə ilişib qalmaq yerinə bundan sonrakı həyatımıza fokuslanmağa çalışaq və öz üzərimizdə, nitqimizin üzərində, həyəcanımızın üzərində, çıxışlarla bağlı problemləri, həyəcanı idarə eləməyi bacaraq, öyrənək, nitqimizlə bağlı. Bayaqları ilə xanım da qeyd elədi ki, bəs çıxış zamanı özümüzə insanları necə cəlb edə bilərik? Burada ancaq düzgün nitqlə, düzgün səs tonu ilə, həyəcanla, yəni həyəcanımızı azaltmaqla insanları özümüzə cəlb edə bilərik. Bunun da üzərində müəyyən bir müddət ancaq öz üzərimizdə çalışmalıyıq. İnanın ki, üzərimizdə çalışandan sonra belə bir problemlər qalmayacaq. Özünüz də öz dəyişikliyi hiss eləyəcəksiniz. Dediyim kimi, bu qədər təlimimizə qatıldığınız üçün axşam saatında hər birinizə təşəkkür edirəm. Ümid edirəm ki, hər biriniz üçün faydalı təlim oldu. Belə əlavə sualınız varsa yenə cavablandırmağa hazıram. Təşəkkür edirəm qatıldığınız üçün. Sağ olun, gecəniz Həqiqətən xeyir qalsın. möhtəşəm. Mən gedim hazırlığa. Hazırlığım başlayır. Uğurlar sizə. Ümid edirəm ki, istədiyiniz yerə də qəbul Sağ olun. olarsınız. İnşallah. Təşəkkür edirik İnform möhtəşəm təlim üçün. Minnətdarıq həqiqətən. Ümid eləyirik ki, hər kəs faydalandı. Daxillərində cavab axtardığı suallara cavab tapmış oldu. Bir daha minnətdarıq. Sağ olun, təşəkkür edirəm. Arzum odur ki, informatika müəllimi olmaq. İnşallah olaram. İnşallah, inşallah. Baxın, özə müəllim olmaq istəyirsinizsə, birinci özünüzü ifadə eləməyi tez bir zamanda öyrənməlisiniz. İnşallah. Təşəkkür edirik bir daha sizlərə. Bundan da daha çox webinar, təlimlər olsun. Sizləri burada görmək bizlər üçün çox şad olar, xoş olar. Təşəkkür Müəllim, bacım edirəm. sizə bir sual var. Bəli, Bizləri qorusun. Axşamınız xeyir. axşamınız xeyir. Mənim sualım var. Olar versəm. Buyurun, buyurun, əlbəttə. Mən bax elə bir ki, müəllim evə qayda verir. Onu məsəl üçün müəllim deyir qayda kimi dəftərinizə yazın. Mən onu yazıram, hələ gəlib evdə özüm üçün tapşırıq da yazıram, izahını da yazıram. Qaydanı da oxuyuram. Başa düşürəm, amma gedib elə bir ki, müəllimə fikrimi çatdıra bilmirəm. Bacınızda da səhv eləmirəmsə eyni problem idi elə. Bu sizin Bəli. danışmaqla bağlı problemdir, ifadə eləməklə bağlı, söz bazanızla bağlı problemdir. Çalışın ki, söz bazanızı, danışığınızı təkmilləşdirin və özünüzlə məşq edin. Yüksək tonla, bu sadəcə belə oxumaqla yox, yüksək səs tonu ilə öz üzərinizdə məşq edin və belə olanda artıq görəcəksiniz ki, və bu kompleksi aşmağa çalışın. Çalışın ki, utanma hissini, kompleksi bir kənara qoyun və düşünün ki, mən bunu yaxşı bilirəm, mən bunu bacaracağam və uzaqbaşı səhv deyəcəm. Yəni burada problem yoxdur. Yəni bunu bu qədər böyütməkdə problem yoxdur. Səhv olacaq, müəllim deyəcək ki, hə, səhv dedim, belə Yox. deyildi.
Belə yavaş-yavaş bunu əsas odur cəsarətli olub addım atmaqdır. Bir müddətdən sonra artıq görəcəksiniz ki, bunun effektini görürsüz. Çox sağ olun. Gecəniz xeyir Demə, olsun. sağ olun. Başqa sual olan var? Mən bir sual verə bilərəm. Bəli, bəli, buyurun. Üzr istəyirəm, asqırdım. Çox dönə-dönə buradakılardan sizdən də. Elə bildim ki, səsimi bağlamışam. Çox üzr Dindir. istəyirəm. Aha. Lamiyə xanım, yəni beləncə mən məsələn sizinlə ünsiyyət qurdum da, siz özünüz gördünüz, məsələn eşitdiniz. Mən Bəli. belə əgər müsabiqə keçirilsə, müsabiqədən keçə bilərəm. Baxın, Və dediyim kimi onu Aha. sizin özünüzü ifadə etməklə bağlı probleminiz yoxdur. Çünki çox gördüm ki, çox rahat formada qoşulub, suallarınızı verirsiniz, danışırsınız, nitqinizdə də ciddi bir problemlər yoxdur və öz üzərinizdə işləyərək müəyyən həqiqətən də sizə faydalı ola biləcək təlimlərə qoşularaq fürsətlərdən məncə yararlana bilərsiniz. Yəni ki, artıq 3 ildən çoxdur ki, təlimlər keçirilir. Təkcə bu təlimlər deyil də. Baxın, digər sizin radioya marağınız var idi. Çalışın, radio sahəsinə daha çox yönəlin. Mən özüm belə Instagramda görürəm ki, buna bağlı təlimlər çoxdur. Hətta təcrübəyə dəvət edənlər də olur. Yəni belə paylaşımları izləsəz, məncə sizi doğru ünvana aparacaq. Yəni televiziya yaxınlaşım, o ictimai televiziyada. Çünki belə yaxınlaşmaqla əslində olmur. Siz sadəcə olaraq sosial şəbəkələrdə bununla bağlı elanların paylaşıldığı Facebookda qruplar olur, Instagramda qruplar olur. Belə paylaşımları və çalışın media sahəsində olan insanları izləyərək onlar paylaşımlar edirlər onsuz ehtiyac olanda və elə bu vasitə ilə müraciət edə bilərsiniz. Təşəkkür edirəm, var olasınız. Sağ olun. Sağ olun. Nə yaxşı ki, bu kitabları oxuyuram. Kitablar mənim çox köməyimə gəlir. Uğurlar sizə. Mən də sizə uğurlar, müvəffəqiyyətlər. Sağ Əməkdar olun. olmaq ümidi ilə. İnşallah onu Sağ olun. Başqa sualı olan var? Çıxa bilərəm yoxsa suallarınız var? Mən verə bilərəm. Bəli, bəli, buyurun. Mənim sualım budur ki, mən təqdimat hazır, yəni çıxış olası idi ki, tədbir keçirilirdi. Bu zamanda mənə çıxış verilmişdi və bu çıxış momentində mənə 2 nəfər iştirak edirdi və həmin o tədbir yoldaşım, yəni iştirak etdiyim şəxs materialımız az olduğuna görə mən sonradan qatılmışdım da, necə deyim, material böyük kiçik bir şəkildə idi deyə yarısı hissəsi ona verilmişdi, yarısı hissəsi buna verilmişdi. Və biz prova etdiyimiz momentdə müəllim narazılıq bildirdi ki, kiçik bir materialı niyə görə 2 nəfər deməlidir və bu momentdə həmin o tədbirə bir gün qalmış mənim verilən material, yəni həftələrlə hazırlaşdığım material dəyişdirildi və mən də ısrar elədim ki, mən iştirak etmək istəyirəm və bu momentdə mənə materialımı dəyişdirdi və bir günə qalmış mən material hazırlaşmalı oldum. Və hazırlaşdığım momentdə mən tədbirdə iştirak etdiyim vaxtı mən çaşdım və uzun sözün qısası biabır oldum. Düz bu Biabır olmursunuz. Niyə biabır olursunuz? Çaşmaq niyə biabır olmaqdır? Yox, ola bilər. Çünki vaxt az olub, tam hazırlaşa bilmirsiniz və buna niyə ilişib qalmısınız? Ola bilər ki, orada səhv eləmisiniz. Gələn elə bir tədbirdə daha yaxşı hazırlaşarsınız. Mən özümdən sizə misallar gətirdim ki, mən özüm belə canlılarıma hər dəfə baxıram ki, görüm harda nə səhvlər eləmişəm ki, gələn dəfə onları düzəltməyə çalışım. Yəni buna dediyim kimi, ola bilər siz daha kobud reaksiyada görə bilərsiniz, buna bağlı daha ciddi tənqid görə bilərsiniz, amma bu demək deyil ki, siz özgüvəninizi itirin və ümumiyyətlə mənfiyə köklənin. Yəni bunu düzəldin, hə, ola bilər. Nə qədər, yəni biabır olmaq ifadəsi məncə çox, yəni ağır bir ifadədir. Bu sizin danışdığınızda mən biabır olunacaq heç nə görmədim. Ola bilər, çaşmış ola bilərsiniz. Hər kəs, yəni heç kim belə deyim də, hamının başına gələ biləcəyi bir şeydir. Burada biabır olması heç nə yoxdur və buna ilişib qalmayın. Gələn dəfəki tədbirə daha yaxşı hazırlaşarsınız. Ola bilər. Hamı həmişə uğurlu olacaq deyə bir şey yoxdur. Daha çox çalışaq ki, uğurlu olmağa çalışaq, amma bu səhvlər də bizim
uğurlu olmağımıza əslində kömək edir ki, harda səhvlər etdiyini görürsən və onun üzərində işləyirsən. Yəni belə mənfi təcrübələr hamının başına gələ bilər. Başqa Hə, sualınız sağ var? Hələ bununla bağlı soruşurdunuz ki, yəni bundan sonra necə davam edə bilərəm? Düzü bu momentdən sonra bir dənə də layihə keçirildi. Bu layihədə mən iştirak etmədim. Biraz qorxdum ki, çünki bu Görürsüz? ümumi kompleks sual idi, yəni sual-cavab idi. Yəni bütün mövzulardan, bütün yəni materiallardan, yəni ətraflı Yox, da bax, cəhd eləməkdən heç vaxt qorxmayın, cəsarətli olun. Bu dəfə alınmayıb deyə heç vaxt alınmayacaq bir şey yoxdur. Ümumiyyətlə ən yaxşı uğurlar edilən səhvlərdən sonra olur. Bunu unutmayın. Bu dəfə səhv ola bilər, gələn dəfə yenə səhv ola bilər, ondan sonraki yenə səhv eləyə bilərsiniz. Amma əsas odur ki, siz səhvlərinizə baxın və onlardan nəticə çıxarmağa çalışın, onları düzəltməyə çalışın. Əmin olun ki, bir dəfə səhvdən, iki dəfə səhvdən sonra görəcəksiniz ki, nələrisə artıq düzəltmisiniz və əvvəldə uğurlu olan insanlardan belə daha uğurlu olmusunuz. Ona görə kiminsə sözündən və yaxud mənfi çıxışdan neqativə yükləməyin. Çalışın növbəti addımlara fokuslanın. sağ olun xanım. Sağ olun. Gedir. Yekunlaşdırırıq dostlar təlimizi. Təşəkkür edirəm bir daha qatıldığınız üçün. Hər birinizə fəaliyyətinizdə uğurlar arzu edirəm. Sağ olun. Gecəniz xeyrə qalsın. Sağ olun. Çox sağ olun, gecəniz xeyir.